Sabahınız xeyirli olsun. İnci qrupu salamlayırıq sizə. Maşallah, gözəl ifa elədiniz. Gününüz rəngarəng olsun. A'dan Z'yə hər dəqiqəniz rəngarəng olsun. Rəngarəngə baxın ki, daha da rəngarəng olsun. A'dan Z'yə etdim, bir dəqiqə qaldı. Sonra nə qaldı? Bir dəqiqə diqqətiniz burada olsun. Amma dedim axı, A'dan Z'yə hər bir dəqiqəniz rəngarəng. Hə, orada bir dəqiqə demişəm. Bir dənə yuxudan tam ayıl. Sabahınız xeyir olsun. Gününüz rəngarəng olsun. Yuxudan tam ayılmayanlara deyirik ki, çayınızı süzün. Çünki yuxunuz ərşə çıxacaq. Bilmirəm, bütün gününüz bugün baş verən söhbətlərlə dolu olacaq. Bəs çay süzənimiz yoxdursa neyniyək? Özün süz, Allah əl verib, ayağı verib. Mən özündən danışmadım, mənim çay süzərim var. Hə, bəs kimdən danışırsan? Ümumiyyətlə deyirəm ki, sən müraciət edirsən. Çayını Allah hər kəsin canını sağlam eləsin ki, heç kəsə möhtac olmadan öz çayınızı özünüz süzəsiniz. Nə xoşbəxt sizin halınıza ki, yanınızda sevdikləriniz var, sizə çay verirlər. Amma ən xoşbəxti odur ki, insanın canı sağlamdır, öz özünə çay süzə bilir. Nəsə, biz niyə çaydan bu qədər danışdıq? Ümumiyyətlə, doğrudan necə olmalıdır, misal üçün, evdə həyat yoldaşı bir-birinə çay verə bilərlər mi? Əlbəttə ki, orada nə var ki? Nuran verə bilərlər, amma, ay Nuran, misal üçün, bəy xanımına çay apara bilər mi? Niyə aparmasın, Sabahınız xeyir, necə baxdıq? Olar, amma xəstə olarsa, masaj olarsa... Sən mətbəxtəsən, həyat yoldaşın, ömürgün yoldaşın, ömrünü paylaşdığın uşaqların anası qonaq otağındadır, misal üçün. Sən də mətbəxtəsən, deyirsən ki, özümə çay süzmək, çay istəyirəm. O da deyir ki, olarmı mənə də süzəsən? Mən çay istəyirəm, sən mənə çay süzülüb gəlməlidir, mən gedib çay süzüb gətirməli deyiləm. Belə danışanlar evdə nətər olur bilirik də biz. Valla, mən sizə bir dənə söz deyim. Mən elə bir ailədə böyümüşəm ki, o zamanlar hələn paltar yuyan maşın yox idi. Anam əlləri ilə paltar yuyardı. Belə, o nə deyirlər, sabunlu köpülü-köpülü əli ilə atam deyərdi ki, ay, xanım, əslində tam dediyini deyim. Ay, arvad oradan bir çay ver deyirdi. Mamam durardı, əlini yuyardı, dəsmanla qurulayardı, sonra gələrdi. Bax, elə ona görə də indi artıq paltar yuyan maşın var deyə, hər şey dəyişib. Hə, paltar yuyan maşın var, heç nə dəyişməyib, yenə də ay arvad bir çay ver bizdə, yenə də qalıb. Mən də o fikirdəyəm ki, doğrudan da kişi evdə biraz fərqli olmalıdır. Bəzi kişilərimiz var, bəylərimiz var, yemək pişirə bilirlər, bəziləri var, bundan zövq də alırlar. Ayda elə bir dəfə olar da, elə belə, zövq üçün. Zövq üçün ola bilər, bir də bacarıq söhbətidir, nəyin ki, mən yemək pişirmək, heç çay dəmləyə bilmirəm, mən necə çay süzə bilim? Bir dəfə istifadəli çaylar var, atma çay istifadə. Atma, ondan elə. Yox, siz yazın da, bəylər, xanımlara çay süzməlidir, yoxsa yox. Bax, söhbət çaydan gələm, sonradan söhbəti böyütmək, söhbət çaydan, məsələn, mən sevmirəm kişi mətbəxtdə olanda, kişinin o... Kiri istafısı olmalıdır. Amma çaydan gedirsə, o heç kimin əlinə yapışmayacaq. Bir səkər çay verməyələr. O, bu çay süzmək var. Hər şey buradan başlayır. Buradan başlayır. Niyə onu işin içində qatırsan? Ondan sonra digər şeylər də davamlı olur. İndi qonaqlarımızdan da soruşarıq ki, çayı kim süzməlidir? Ümumiyyətlə, kim süzməlidir? Yox. Bəylər də çay süzməlidir mi? Bəylər də. Bəylər çay süzməlidir deyə yox. Yəni, bu həmişə olsun deyə bir şey yoxdur. Arada bir könlünü xoş etmək üçün çay süzə bilərmi? Bilər. Dünən bir görüntü gördüm. Dünən anons etmişdik efirdən zaten. Ennari Abdullayevanın, Respublikamızın əməkdar artistinin qız övladının toy məclisi oldu. Hər birimiz orada iştirak edirdik. Bir dedim, mən Moskvadan məhz bu toy üçün gəlmişəm. Əlində də böyük məbləqdə pul. Gördün nə qədər idi? Çox idi. Doğrudan, nəmər saldı onu. Çox. Nə qədər idi? Bir görüntüsü var məndə. Doğrudan, ver paylaşarıq da. Hətta o qutuda pul qutusu var, ona yerləşmədi. Oo, yüzlüklər idi yoxsa baxarsan? Dollarlarla. Bax, orada biri çəkdi, mən də götürdüm. Aha. Bax. Hamısı da dollarlı. Bu görüntünü birazdan görəcəksiniz. Amma indi özünü dəvət edək. Zahar ad günü və çağırmısan onu?
Ad günümə çağırmışam, amma bugün uçur. Yaxşı nəmər salandı. Adiyan, burada nəqd alarıq. Yaxşı nəmər salandı. Nəqd alarıq bugün. Bəli, gəlsin bura zəhmət olmasa. Öz ifası da dəvət eləyəcək. Həmən o dillərə dastan olan ifa ilə dəvət eləyəcək. Çox səsküylü ifası ilə gəlir. Bu görüntüləri birazdan siz də görəcəksiniz. O pulların, o bizə nə yadıma düşdü? Demək, mən birinci elə bildim ki, doğrudan xəbəri yoxdur video çəkilişindən. Sonradan başa düşdüm ki, yoxdur. Amma bu videoda qəribə görsən, bir xəbəri var idi, doğrudan amma xəbəri yox idi. Çünki mən oradaydım, o pul yazılan zaman mən oradaydım. Ennarə xanım, Allah balanızı xoşbəxt eləsin. Amin. Kimin övladı, kimin özü, ya ailə qurursa, Allah xoşbəxtlərin xoşbəxt etsin. O da gəlsin. O toyda... Nəmər salsın. Hər toy o qədər yazdırır yəni. Tək nəmər salmasın da. O, maşallah, toylarda oxuyur o, hə? Qan elir, qan. O toya gəlir, rəngarəng olur toy. Toy, o dağlar qızı, dağlar qızı, toylar qızı deyə bilərik ona. Bir sözlə, amma hər açıqlaması ilə gündəm olan, hər məclisi ilə gündəm olan, hər çıxışı ilə gündəm olan, hər ifası ilə gündəm olan, afət... Fərman qızı gəlir! Hoş gəlmişsiniz. Necəsiz? Siz efirdən bu gözləri göstərə bilmirsiniz, ha? Doğrudan. Vallahi. Görə bilən gözlər gözəliyindən. Gözəl, mənə bilirdim, ən gözəl gözləm nədir? Ay. Gözəl gözlə qızlar var imiş. Var. Məncə elə yenə də sənsən. Yox. Kimdir onu gözəl görən gözlərimiz nurla doğsun. Xanıma da gözəllik anlayışı, məfhumu yaraşır. Ona görə də siz bu verilişə yaraşırsınız. Gelişdə sizə zaur da köhnədir. Zaur gör, neçə əlin zaurudur. Oddur, partlayışdır, alovdur. Nə vaxt verilişdə qonaq olmuşsan mənim verilişimdə? Mənim də başım ağrıyıb, sənin də başın ağrıyıb. İndi Allah xeyir eləsin. Hələ vaxtım naşıydım.
bir tema olmuşdu. Özümə söz verdim ki, mən Zaurun Z hərfini ümumiyyətlə sildim də beynimdə. Amma sonra şov biznesin qayda qanunları ilə yaxından tanış olanda gördüm əksinə, sən mənə xeyir vermisən. Tac söhbətin deyirsən. Ondan sonra... Aa, hələ tac da olub. Ay, Allah. Hələ bir dəfə bir müğənni mahnı məsələsi söhbəti olmuşdu ki, o vaxtı. Ki, mənim mahnımı göstərirdim müğənniyə ki, necə dedi, yox, sonra getdi mahnını. Qızımı gəlinim elə də oxudu o temada. Bəli. Vəl-vələ salmışdı, ne? Doğrudan. Buradan onu da hamı bilir, çünki heç vaxt heç yerdə verilişində olmuşdu. Əflatun Qubadovda efir vasitəsilə salamlarım. Dünən toyda da gördüm. Elə vaxtdan küsülük. Doğrudan. Danışmırsan. Məncə küsülük, bilmirəm. Neçə ildir? Məclisimə çağırdım, gəlmədi. Ən azından dördür. Mən getmişdim onun məclisinə. Məclisimə çağırdım, gəlmədi. Gəlmirsən, pulumu göndər, nə olsun gəlmirsən. Hələ neçə dəqiqədir başlamışıq uşaqlar? Hələ bir hələ indi başlamışıq. Demək, əslində qalsa, əslində qalsa, yox, mən sizin işinizə qarışmıram. Mən buradan sadəcə Əflatun bəyi salamlayıram. Çox dəyər verdiyim insandır. Mən onu pula görə çağırmamışdım. Nə qədər pul yazdırmışdı son məclisində? O vaxtı qədər... Elə o vaxtdan deyil. Elə qədər nə idisə, bilməm, yadımda saxlamamışam. Amma mən hara gedirəmsə, pis yazılmıram. Onu da, yox, puldan getmir söhbət. Elə müğənni var ki, onu mən pul üçün yox. Baxı, biz 20 il əvvəl duyət oxumuşuq, özün xahiş eləmişdin, xahiş eləmişdin, məni yoldan qaytarmışdın hətta ki, bəs mən oxumuşam, ged oxu, filan filan, həmin afətəm. Nə oldu? Bu belə. Dayandıraq verilişi burada. Yox, davam edin. Amma özünün xəbəri yoxdur, mənim ona kinim yoxdur, niyə görə? Buradan eşidirlər, Surqut Pityaq şəhərində dostlar kimi gətirək, kimi gətirək. Filan-filan bir 10 nəfər adamla, dedim, Əflatun nömrəsi də bu. Buradan Əfqan qardaşımı salamlayırıq, Allah şahididir. Onda o deyilən sözlər doğrudur, hə? Deyilər ki, Rusiya toy bazarında Afət Fərman qızının əməlli sözü keçir. Yox, indi sizlə məsləhət eləyərlər də, yəqin ki, məsələn, bir gözəl aparıcı kimi ki, kim uğurlu vermişdə, kim reyting verir? Məndən də soruşurlar ki, siz oradasınız, məsələn. Ayrı kimlər ola bilər yaxşı reyting? Mən də valla, Allah haqqı, buradan deyirəm, elə bir 2-3 ay olar ki, həmin şəhərə gəldi, özü də bir çamadan pulla gəldi. Ona layiqdir, Əflatun bəy ona layiqdir, halal xoş olsun. Çox da razı qalıblar ondan, adam üstə Allah var, yəni çox da razı qalıblar. Onun bu işə dəxli yoxdur, Əflatun, məclisim, mən gəlməm, gəlməsən, gəlməyə qardaş. Amma adam bir deyər ki, burada yoxam. Nazilə kimi yalandan deyər, yoxam, işim var, planım var məsələn. Nazilə səfərli kimi, yalandan. Hə, də yalandan. İki Nazilə səfərli. Ay, Nazilə səfərli, ardasan, gəl. Gəlmişəm. Gəl. Bütün burada boşan. Səndə nəsə var, bilmirəm. Gəlib adam burada da. Çapdan küstü var, nə var, bilmirəm. Baxan kimi adam istəyir, bilmirəm. Mən sizə bir dənə söz deyim, bunu başqaları da deyir, ha. Deyir, burada gəlib danışmışsınız, deyir, burada danışmışsınız. Bu veriliş başlayan gündə, indiyə qədər nə rubrikalar var idi, hamısını səndən edəcəyik. Edək. Ən azından bir 4 aydır ki, bəlkə geyim rubrikamız var, onu etmirdik, bugün səndən edək. Mən deyim, lərsə göstərsin. Yo, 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 onu demirəm hələ. Mən deyim, geyim lazım, bir dənə saatdən başlasaq, bəsdir, mövzunu orada bağlayacaq. Bu geyimi ümumiyyətlə qiymət... Yo, ən ucuz geyimim budur, ümumiyyətlə qardrobumda ən ucuz geyim budur, Allaha and olsun. 15 manata koftadır. 18 manata yubqadır. Yox. Allah haqqı. 60 manata Kitaydan gətirtmişəm. Bir aya gəlib. 60 manata əhqabıdır. Başdan ayağa and olsun Allah. Səs keçək sağda. Yox, mən istəmirəm bunları deyim. Qiymətini deyim. Bunu yoldaşım alıb. Bunu da pandemiya vaxt depresiya düşmüşdüm. Bu haradasa var 5000. Yox, 12000-dir bu. 12000. O orijinaldır. Orijinaldır, bəli. Bilir, bax, bilir. Bu yoldaşım alıb onun hədiyyəsini. Qiymətini bilirsiniz də? Bilirəm, bilirəm. Nə qədərdir? Bilənlər bilir. Onu sal aşağı, bunu mikrofonu sal aşağı. Mən qulağıma demə. Deyəcək. Deməyəcəm. Deyəcək, deyəcək. Bu gedib İnstagramda bunu görüblər. Məlumatları var, orada yazılır. Məlumatları var. İnstagramda varsa burada da bilənlə bilər. Mən istəmirəm. Bilirsiniz necədir? Adam ağlınla öynər. Adam savadı ilə öynər, savadı ilə. 30 min var. Ölkə görüm, səndə bu neçədir, bax bu. Bu heç nə, prostoydur. Prostoy, zədədir. Brilliant qaşlarına bax. Yox, yox, deyil, deyil. Sadədir. Yox, yox. Sən dinə Hələ məndə sənin videom var, çəkmişəm kənardan.
Ay, ona görə də sakit ol. Sakit. Özünüz aldıqlarınızın qiymətini dediniz. Hə. Amma xanımlar yoldaşlarının aldığı hədiyyənə öyünürlər. Yox, onu demirəm. Bax bu 12 mindirsə. Bu da var 30 min hardasa, hə? Yox, daha çox. 100 min. 30 min olsa 10 dənə alaram mən ondan. O bir məşhurun qolunda görmüşdü o saatdan. Ona bənzəyir, hə? Yoxsa deyil? O brenddir, bəli. Eynisidir. Bəli. Onunki 100 min qaşlar var idi. Orijinal. Bu adı deyim, xahiş edirəm. Səsində almayın. Reklam dəqiqəmizə salarsın. Orijinal Rolex-dir. Mənim həmişə açığı deyim. Mən heç vaxt saatım... Qızıldır da amma. Bəli, mənim saatım olmur. Mən bu istənilən banka... Zavur bəy. Gedib bu saatı qoyursan, istəd 100 min bu saata görə rahatlıqla götür. Yox, 50 mindir deyəsəm dünyada. Mənim heç vaxtı saatım olmayıb. Bu yaşa çatmışam, heç vaxtı olmayıb. Fikirləşirdim, ya olsa bu olsun, olmasa da bir qara kremenli saatim var idi. O belə biraz ucuzluydu. Elə həmişə o idi qolumda. Mən saat ya almıram, alıram, bir dənə olsun, yaxşı olsun. Ümumiyyətlə, belə. Amma qaldıb geyim, elə bilirəm ki, mənim pahalı geyimlərimdən də bu gözəl yaraşır. Mən elə bilirəm, amma bilmirəm. Çox qəşək yaraşır. Qəşək, biz geyimdə deyilik, o saatdayıq. Geyimimiz qəşəkdir, gözəldir, o heç nəysə. Saat hər şey tamamladı. O geyim ona görə yox ki, sizin verilişi ucuz bilib, ucuz geyinəm, yox. Mən buradan... Bizə görə alasınızdır, abi geyimi. Gözəl xanımlara hər şey yaraşır. Siz daha gözəl bilərsiniz. Elə geyim seçməliydim ki, tufilini soyunub krasovka ilə əvəz eləyəndə yol üçün uyğun gəlsin. Neçədə uçursam? Rüqzakımı da. Saat neçədə uçursam? 15:00-da mən birə qalmış aeroportda olmalıyam. Ona görə düşündüm ki, yəni bunun bir xüsusi şeyi var ki, mən nə geyinim? Burada da nəzər alsaq ki, qardrobumun əsas hissəsi Moskvadadır. Mən düşündüm ki, həm arıq göstərər qara rəhmənim. Geçək düşünürsünüz. Həm arıq göstərər, həm krasovka ilə əvəz eləsəm. Qara krasovka, yubka indi birazdan mən aeroportda belə görəcəklər. Kim sənə desə ki, getmə, saat 3-dəki biletimi dayandırarsan? Sabahki Çelyabinskidəki toy sahibi. Desə ki, gəlmə, Həqiqət xanımdan salamlayıram. Desə ki, bizim toya gəlmə. Sabahdır toy. Sabahdır. Saat neçədə? Orada saat hoplanır qabağa. Ona görə mən Moskvaya çatan kimi veşlərimi yığıb bir də aeroporta. Evə gəlirəm, veş yığıb bir də aeroporta qayıracaq. Hava limanına dəvət onu çamadanını gətirib. Oradan uça bilərsən. Neynəməyə çalışırsan? Yox, bugün getməsin saat. Bugün nə var ki? Uçma bugün. Sizin ad günü bugün deyil? Yox, bugündən, mənim ad günüm. Mən yox, oranı düşünürdüm əslində. Yox, onu düşünmə. Mənim ad günümü düşünmə. Mənim səndən başqadır fikrim. Yox, xeyir varsa, indi sabaha ora çata bilirəmsə də, ora çata bilirəmsə, o həyəcanı yaşayıramsa, görüm nəyə, nəysə dəyir də bu. Dəyəcək, gəl. Gəl, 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 əyləş burada. Gəl bura, gəl bura. Nəysə. Gəl bu mərkəzə. Bir də izləyicilərin nəzərinə çatdırım ki, verilişdən öncə musiqiçiləri dinlədim. Bütün qarmoniyalar hamısı yerində, mükəmməlsiniz. O da Zaurdan irəl gəlir, profesional peşəkar musiqiçidir. Ona görə musiqiçiləri xüsusi ilə seçib yığmısan. Bəli. Təşəkkür edirəm hər birinə. İnci qrupumuzdan yoxdur. Var olun. Demək, əziz tamaşaçılar, bugün veriliş başlayan kimi bu açıqlamaları eşitdinizsə, görün bir 15-20 dəqiqədən sonra irəliyən saatlərdə nələr baş verəcək, nələr. Orada açıqımız gülür. İki adı artıq çəkildi. Aşıq oradan gülür. Niyə gülür? Onu burada biləcəyik. Amma indi növbəti qonağımızı dəvət edək. Öz ifası ilə gəlsin. Mən onun yanındayam. Mən onun qədər dəstək olduğum, toy verdiyim ikinci adam yoxdur və ona heç kim söz deyə bilməz deyil Afət xanım. Ola bilər ilk etaplarda mən dəvət eləyəm, mən toya. Bugünkü gün izləyicilər eşitsin ki, həmçinin siz, artıq Əliyə də müraciət eləyirlər, məni istəyirlər ondan. Deməli, öz-özümə fikirləşdim ki, mən nə ağıllı insan olmuşam. Özüm üçün gözəl qüvvə yığmışam, çox güclü qüvvə toplamışam. Əli çox güclü rəqibdir bir çoxlarına və çox da sevilir. Siz elə bilirsiniz, mən adını çəkdim, anonsdan olsa da bilirlər, Ali Pormehirdir. Bir çox müğənnilər mənə də zəng elədilər, mən təklif də elədim, istəmədilər. Amma Alini xalq özü istədi. Mən təklif eləsəm də ilk etapda dəstəklədilər, mən baxdım, gördüm ki, uğurlu alınır. Maşallah, uğurunuz da bol olsun. Ali Pormehir gəlir, öz ifası ilə gəlir. Xoş gəlib, səfa gətirib, mikrofonu da oradan gəlir. Thank you.
Bəli, siz rəngərəng səhərə baxırsınız, amma siz danışa bilərsiniz. Reklamlar bitməyib, danışın, danışın. Reklamlar? Bəli, bəli, reklamlar. Yox, yox, təhlükəlidir. Afət xanımı reklamdayıq demək təhlükəlidir. Yox, canlı emirdəyik. Canlı emirdəyik. Əli bəy, bəli, bəli. Yox, deyirdi ki, bunu verək ansambulda, Moskovadakı ansambula, vuruldum sənə mahnısın, canlı da oxuyaq. Xoş gəlmişsiniz. Sağ olun, var olun. Sağ olun, sabahınız xeyir olsun, mən də salamlayıram. Sizi də kamera önündə, kamera arxasında əziyyət çəkirən əzizləri də salamlayıram və bilirəm ki, çoxlu saylı gözəl insanlar bu verilişə baxırlar, onları da ürəkdən salamlayıram. Ay Əli bəy, kimdir bu Moskvada ən çox toyları idarə eləyən şəxs? Mənim həyatımda heç bir ehtiyacım yoxdur ki, yalan deyəm. Nə maddi, nə mənəvi. Amma indi bu dəfə, hal-hazırda xanımlarda afət fərmanıdır. Hal-hazırda. Hal-hazırda. Və bəylərdən? Bəylərdə... Ali Pormenir. Doğrudan. Onu mən deməməliyə bax. Yox, görürəm kəndən əvvəl əvvəlcə. O gün saymış, amma pulunu da hesablamışam. Nə qədər qazanıb bir ayda? 11-əm ki, S-klas aldı. Özünə Maşallah. Rusiya toyları sayısında. Hələ, bir ilimiz tamam deyil. İnşallah, yaxşı işlər olacaq. Demək, Afət xanımın qolundakı bu saatin qiyməti... Xayiş edirəm, Zaur. Valla söylürlər bizi. Niyə? Allah niyə? Aldı, yox. Elə sən də söyləyəcək. Yox, nə olsun. Sən də söyləyəcəklər. Mən niyə söyləyəcək? Başda səni, sonra məni. Yox, söyləməzlər. İzləyicilər yazacaq ki, afət düz deyil. Lazım deyil. Bu, bilirsiniz, Allah Taala elə bir insana dərd verər ki, deyərsən ki, saat da olmasın, ev də olmasın, heç nə olmasın, pendir çörəyim, can sağlığından qiymətli dünyada heç nə yoxdur. Amma indi o var da, biz var olandan danışırıq. Yox, indi bu mənim üçün heç bir əhəmiyyət kəsb eləmir. Bu saatin yaxşı qiymətini demirəm, amma belə bir saatin qiyməti 130 mindir. Bunun qiyməti deyil. Mən valla Allah haqqı, əziyyətlə toy oxuyuram, ha, yerdən də pul tapsam almaram. İndi yoldaşım sağ olsun. Sağ olsun. Alıb, Allah canını sağlayasın. 1 milyon pul tapdım. Yenə almaram. Yenə yəni belə baxalı şey almaram. Mən gedərəm, sabah işlər görərəm. Allah hamd olsun. Bax, o külə pul verirləri. İncimesin, ha, gül dükanında işləyənlər. İndi onlar da dolanmalıdır. Çox baxalı pullar verirlər. Baxmayaraq, mənə gəlib zamanında. Onu hiç mən istəməmişəm. Ondan sonra bir dənə, bir kisə şəkər göndərsin, mürəbbə pişirək. O gül nə edəcəm mən? Mən heç xoşlamıram. Bir dənə qızıl yox. Əlbəttə bütün işlərim özüm. Yəni Moskvadan zənglər gəlir artıq. Baxım sən Allah kim idi? Dostlarımdır. Baxım da. Mən ilə buradan salam göndərirəm. Mənim bir illərlə fanatlıq mənə eləyən Arzunun afiyyəti var, hamının önünə çıxır, onun adı günüdür. Bəli. O mənə çox əziyyət çəkib. Mənim olmayan vaxtımda da o fanatlıqdan dönmədi. Amma mənim adımla səhifələr açıb, biraz şey toplayıb, follow toplayıb, sonra onu gözəllik salonlarına səhifə kimi satıb pul qazanan izləyicilər də oldu. Dəhşətə gəldim. Amma bu xanım kəsif də bir qızdır, amma dürüst bir qızdır, mərd qızdır. Sağ olsun. Onun qəlbi varlıdır, var odur. Sağ olsun. Moskvadan gəlmişsən, Ennari xanımın qızının toyuna gəlmişsən, dedim bir başa. Özü yaxşı gəlir. Bə, özü də deyir, yaxşı gəlir, görürsən. Sən pulunu sayan olmasın, eğer. Çox azı idi pulunu sayan, biri də gəldi. Mən sizə bir söz deyim, Ennari xanım elə xanımdır ki, sıradan bir xanım deyil. Ona dəyər. Bilirsiniz necədir? Bambaşqa bir xanımdır. O xanım kimi sənət aləmində kaş ki çox olardı xanımlar. Hətta o vaxtı mənə sual vermişdilər ki, oğlunuza şov biznesdə hansı tipli müğənni tipində xanım alardınız? Yəni, bənzətmənə deyirdim, Elnari xanım tipli. Yəni, o xanım bambaşqadır. Bir dəfə bir nüansı olmuşdu. Bir günə 5 toy götürmüşdüm Azərbaycanda. Bir saat, bir saat, yarım saat. Mən götürmürdüm, az gözlük eləmirdim, Əli bəy. Sadəcə olaraq elə oldu ki, ev sahibləri o dərəcəyə çatdı ki, nə olar? Dedim, çatmasam necə olacaq? Dedi, sən hə, deyə çatarsan. Bəlkə də həmin gün kimi 10 ballıq sistem üzrə elə 10-cu ball dərəcəsində tıxac idi. Mən birinci toy gəldim, gələndə gördüm orada çox müğənilər, özlə muğam oxuyanlardır çoxu. Mən tay tuşlar da deyil ki, mən deyim ki, sən Allah yerini mənə ver, mən oxuyum, hələ 4 toyum var. Mən belə baxdım, gördüm, hamısı da sənətkarlar, mən heç kimə deyə bilməyəcəm. Köməkçi xanıma dedim ki, gəl gedək o birilərdən başlayaq, axırda gələrik də bura. Amma toya gəlmiş, Elnara xanım, mən bir hərəkətimlə dedi ki, tələsirsən, dedim, hə, əlinlə işarə elədi, toy da elə Əflatun Qubadov aparırdı. Əflatun bəy elə bildi ki, Elnara xanım oxuyacaq, bir Afət xanım tələsir, ona söz verir. Mənim ömür o boyda sənətkarı, bunu elə-belə bir müğənni eləsə, adama elə də qeyri-adi gəlməz. O boyda sənətkarın, özüm yadından bəlkə də çıxar, 5-6 ilin söhbətidir. O boyda sənətkarın sadəliyinə baxın.
Bir dəfə də YouTube-da rastıma çıxdı, papurlər oxuyur canlı. İçərisində mənim, bugün xına vaxtıdır, balama xına yaxtıdır. Yəni, o mahnını bugün oxu. O baxmır ki. Alim gör nə inirsən, bax telefonda düşdü yerə. Yoxdur, reklamda götürərik. Demək, alim o mahnını hazırla, birazdan o mahnını səsləndirər. Yox, mən istəyirəm, o çox oxunur. O artıq o illərlə trenddə də oldu. Bugün xalq mahnısına çevrilir bu. Akşam Fəratı salamlayıram. Bugün küsülü olsaq da salamlayıram. Bugün küsülərlə barışacağım buradan. Sən nə oldu? Yox, məndən küsüb ki, adım efirdə niyə çəkməmişsən? Bax, bunu istəyir valla. Həmişə çəkmişəm. O mahnını oxuyub bitirən kimi reklama getmişdi o vaxtı veriliş. O da biraz incik düşmüşdü. Dalaşma. Bir dənə mövzular dönür ki, hansının ucunda yapışaq onu belə. Bir dənə söz deyim. Bak, kimlərlə küsülsən? Nazilə xanım Səfərli, Əflatun Qubadov. Gəlməyib, yalanan bir Bakıda yox idim. Yox, sənə işim var. Amma Bakıda idi. Bir balıq yeyilən yer var, orada balıq yeyirdi. Aha, amma pul da göndərmədi. Göndərməyib, mən də... Yox, göndərmədi. İstəmirəm, mən pul istəmirəm. Mən pul üçün eləmirdim. Zətən mən orada pul yığmırdım. Sonra? Mən Əflatın bəy üçün dedim, zarafatla dedim, gəlsin pul. Yox, söz. Mən orada pul yığmırdım. Mən nə fikirləşdim? Mənim bir oğlum var. Elə adam var, 15 dəfə məclisinə getmişəm. Bunu mən özdə eləmirdim. Manaf məni əl çəkmədi ki, sən mənə 4 dəfə gəlmişsən, filan kəsə 3 dəfə. Bir də oğlum var. Bir özün üçün 20 ildə bir dəfə bir ad günü elə bir. Mənim də nikahım idi həmin vaxtı. Hamısını yığdım, nə bilim, sənətdə olmağım 20 ili, nikah filan filan. Bu şeylər çağırmasam küsəcək. Görəndə deyəcək mənə. Həm də getmişəm, bax, mən getdiklərini çağırıram. Getmədiyimi çağırmıram. Getdiyimdir də. Amma yox, getmədiklərimlə qobin tərifləyim. Rəfa Şərifova getməmişəm hələ bir məclisinə. Çağırdım, dedi, yoxam. Bir də gördüm, bir nəfər gəlib, çox iri məbləğdə pul göndərmişdim. Məsələn, mən ona borçluyam. Heç o məni çağırmasa da, haçan bir xeyir iş elədisə, o qızın, nə olsun aramızda, söyüq küləklər də əsir. Gərək haqqında deyəsən, yaxşı işin də deyəsən. Bir adamın ömür boyu pis işi ola bilməz. İndi onun biraz yaxşı mahnılara qarşı tamahı var, amma mərdliyi çoxdur. Vəfa xanımdan gedir söhbət. Vəfa Şərifova, onu qoy deyim də. Bir məbləğdə, məsələn, bəzi kişilərdən ürəklidir, bunu da deyim də. Bəzi kişilərdən ürəkli xanımdır. Bəs onun probleminiz də var. Deyir, bəzi yaxşı mahnılara tamahı düşür. Bəzi yaxşı mahnılara onda o problem var. O, indi onun özündən asılı deyil də. Mən də o vaxt 2016-da eləydim. Mənim mahnılarımı. Əli Formel mahnılarına hücum eləmişdim. Hamızın basıb oxuyurdu. Onu haradasa başa düşürüm, amma mənə də yox da Vəfa. Amma... Bu hələn boşlu olduğu adamdan belə danışır. Getdi çox mərddi, dağlar qızı Vəfa. Qoy, bunu da deyim. Bir barışıq oldu elə bir burada. Mən küsləmişəm, o yamaskada toydaydıq. Mən salamı verən insanam, özü bilər. Salam verdin, aldı da. Əlbəttə, salamlaşdıq da, ümumi salam oldu. Biz də biraz orada nəsə toy gedə-gedə gördüm, belə əsib coşur belə. Mən əhəmiyyət verir, uşaqdır. Məndən ən azı bir 9 yaşına balacadır. O da bir 9 ildən sonra kamilləşəcək. Niyə elə düşünürsünüz? Bu mövzuları xərcində qeyd edin, bir-bir açıq. Mən özümü 30-lu... Neçə ifər lazımdır? 35 xanımın yaşının zamanındakı vaxtıma gətirirəm. Çox əsirdim, coşurdum, tez belə. İndi elə deyiləm. İndi gülüb keçirəm çox şeyə. Tamam. Gən növbəti qonağımızı dəvət edim, sonra bu söhbəti yenə də davam etdirərik. Demək, bir neçə dəfə verilişimizə sizin kimi deyil, Əli Doğulu gəlmişdi. Bircə dəfə yazıq çatdırmayıb, tortalıq gəlməmişdi. Eh, bir də dedi, aləm dəydi bir-birinə. İndi gələndə əlində tortla gəlib. Sizdən fərqli olaraq. Əli Doğulu gəlib, bəli. Bir dədə, sizdən fərqli olaraq. Mən eşini ala bilmirəm, üç veşim var. Biri əl çantam, biri çamadan, biri də uzaq. Yox, həmşə alır gətirir, sizin deməyinizə görə. Yox, sən deymişsən torta. Əgər sən deymişsən, o alıbsa lazımdır. Yox, yox, zarafat eləm, deməmişəm. Amma bildim ki, o gəlirsə, əl Doğulu gəlir. Və sən niyə əl Doğulu gəlməmişsən? Mən bu dəfə heç bir verilişə heç bir şey aparmamışam. Hamısından da elə efir gedə-gedə üzr istəmişəm ki, mən başa düşərsiniz də, mənim bu dəqiqə bavulumda gələndə elə bir şeylər olub, gedəndə elə bir şeylər var ki... Nələr var? Pullar. Yox, yox, əşyalar almışam evə, yəni evə, nə bilim. Onlarla məşğulam, qab-qacaq aparıram. Onun çəmadanını gətirin bura. Baxacam onun çəmadanına. Və öz ifası ilə dəvət edirik. Aşıq Namik gəlir, buyursun, xoş gəlib, səfa gətirib. Müzik
gele, çok da gitmez bile. Göreceksen adımız bir değildi. Sene bir deste çiçek, bir olacak bir ömür iki yürek. Sabrele sabrele, yüreğim sabrele. Bilirim saniye onsuz sene ildi. Sabrele sabrele, çok da gitmez bile. Göreceksen adımız bir değildi. Kavuşar sevrileyenler yüreğim canım darıkma. Geleceğim kalbini sıkma ile gemli gemli bakma. Kavuşar sevrileyenler yüreğim canım darıkma. Sabrele sabrele yüreğim sabrele. Bilirim saniye onsuz sene ildi. Sabrele sabrele çok da gitmez bile. Göreceksen Ekskluzif. Ay hayırlı uğurlu olsun. Sağ olun. Buyurun eyleşin. Aşık Namik'i de salamlayırız. Sabahınız hayırlı olsun Namik Bey. Salamlayıram sizleri, sabahınız hayırlı olsun. Ve müziklerimizi, değerli müziklerimizi de salamlayıram. Afet Hanım hoş gelin Azerbaycan'a. Çok niye? Sağ olun. Hakikaten yerin görsənir daha burada. Ben tam səmimi deyirəm. Çünkü sen səmimi bir kızsan. Mert bir kızsan. Sənə bugün burada məxsusi mən xahiş elədim ki, olar mı mənə ən yaxın insanlardan? Allah kümende olsun. Namik de sən tez olmasan burada. Tez çağırlar. Ama onun səbəbi budur ki, sən pis günün dostusan. Yürü, sən de o pis günün dostusan. Sən çətin günün dostusan. Yaxşı gündə də insanın yanında olursan, ama çətin gündə Namik həmişə insanların yanında olur, yaxın ətrafının. Və sizi bir-birinizə bağlayan. Həm də el oğlumdur. Atasını buradan salamlayıram. Çox sevir. Biz de salamlayalım. Afətdən bir söz deyim Afət xanımdan. Həqiqətən təsəvvür etdik ki, Afət xanımdan biz bir 25 ilə yaxındır tanışıq. Hətta o vaxtı ilk düetimiz, Afət xanımla bizim bir düetimiz de oldu. O vaxt mənim konsertim de doğmuş. Sizin ilki deyorsa, Afət xanım ilki. İlki, onu niye çok biz çıxara bilmədik? Zahur Bey daha yaxşı bilər tanallıq məsələsini. Biraz zilbəmdə, mən söyledim Namik bunu sonra. Yaxşı, onu inşallah bir dəfə yeni aranjımanda oxuyar. Çok güzel, aşıq mahnısıydı. Sonra, məsəlçün, olur ki da, məsəlçün, incəsanat aləmində sirdaş, dost. Həm də çəkildim oxumaqdan, ona görə. Hə, bir neçə ildə oxumadı. Afət çox həqiqətən mərd bir qadındır. Afət mənim ən çox sirmi bilən Afətdir, bir də Nazilədir. Birinci sənət dairəmdə kimsə məndən baraqlanmaq istəyirsə bu kişidən sorsun. Onlar da çox mehribanlılar. Nazilə xanım elə gözəl sözlər dedi sizin üçün. Amma təsəvvür et ki, hər bir şeyi mən Afətlə bölüşürəm, tam səmimi deyirəm, inanın. O qədər kişilərdən də Eldar Ələkbərov. Bax o da. Hər şeyi görürsünüz. Afət xanım niyə evlənə bilmir? Valla onu mən... Bir toy edəcək özünə. Saatlar yazmış kişi toy eləyəcək. Mən belə bir şey deyim də, yaşının elə həddidir ki, yəni onun 20-li yaşı yoxdur ki, özünə uyğun qız sayı çox olsun.
bu yaş həddi olanda seçmək biraz çətin olur. Hər adamı da bəyənmir. Onun sənəti də elədir ki, gərək ona da hər xanım dözsün. Tamam. Neçə yaşınız var Namiq bəy? 41. 41. Neçə ildir tanıyırsınız Safət xanım? 20 ildən biraz çoxdur, da çoxdur. 20 ildən çoxdur. Çoxdur. Bəs belə bir iddialar var ki, Aşıq Namiq evli olub. Olmuşum. Bəli, olub. Balası da olub. Mənim 17 yaşında bir qızım da olub. 16 illik evliliyinizi sonlandırmışsınız. Bəs qızınızla əlaqəniz var mı? Mən sizə bir söz deyim, bilirsiniz necədir? Mən tam səmimi deyirəm, 16 il onu mən gizlətməkdə söhbəti ona getmədim. Sadəcə olaraq nanənin verişində, burada nanə xanımın verişində, Mənzura verişdə qonaq idi. Bax, Afət xanım da bilir, hər kəs bilir ki, mən evli olmuşam, bu salə əlisə, bütün hər kəs. Gizlətmir ki. Hər kəs bilir, bunu sadəcə olaraq mənim xoşum gəlmir ki, alə gündəmdə olmaqdandır. Yox, biz hamı sizi çox qınadıq. Amma siz heç bir zaman demədiniz ki, mən ailəli olmuşam, ay qardaş, bu birinci deyil. Yox, ailə şəxsidir da, bizən necədir. Tamam, razıyam ona. Onu xüsusən məsələn, insanlar var ki, insanlar var ki, məsələsi yox, evli subaysa, onunla söhbət ondan getmir. Subay zaten 17 ildir ayrıqsa subayında. Amma bax, Nanə xanımın verilişində xatırlayıram. Mətanət, məzurət çarşıda deyir ki, birdən deyir ki, Namiq, insanlar var ki, sonsuzdur, uşaq olmur, amma sən Allah gözəl bir pay verir, onu niyə gizlətir? Amma gizlətmək nə mənası var ki, burada yəni evli subay yəni... Bir məsələ Xanım sual verib ki, ailəli olmuşsunuz, qız övladınız var, heç bir hə demədiniz. Yox, hətta Zahir Kəmal da dostumuzdur. Zahirlə də arada oturub, hansı ki dost məclisində bir sual olanda demişdim ki, bir uşağım var. O da bir dəfə evdə deyirdi, dedim ki, 7 oğlum var, 7 qızım var. İndi mənə söz çatdırmaq. Bir məsələ də var, özümdən götürürəm. O baxımdan, bir uşağım var. Uzun illər tək yaşayan adam, tək uzun illər. Ev ayrılandan sonra uzun illər ya da bir etap var o keçəndən sonra. Mümkün olmur kiminənsə adaptasiya eləsin. Rahatlıqla olmur da. Çünki o artıq sərbəstçiliyə öyrəşib. Kimsə yıxsın bunu, gələndə bunu al, niyə gec gəldim, zəng eləyən kim idi filan. Məsələn, o problemləri mən biraz yaşadım, ondan bilirəm. O problem olur, amma gərək dözəsən, dözə bildinsə, nə mutlu sənə. Hətta İnstagrama qarışırlar da, biri girir orada səhə bir ürək, nəsə bir söz yazdı. Çox insanlar olur ki, 3 il, 4 il sevgi münasibətimiz olur. Çox uzun danışmaq istəmirəm. Qızınızla münasibətləriniz var. Onun sənin nə dəxil var ki? Bilirsin nə görə deyirəm, 17 yaşı varsa, indi məktəbi bitirib universitetə daxil olmalıdır. Daxil olubmu? Sizən də Zahir Kəmar kimi sual vermək ki, ev almışsan onu. Yox, onu demirəm. Mən qızım inşallah səhər ailə quranda onun cehizini verə bilərəm. Ondan sonra aliment var, onu verəm. Görüşəndə hansı ki bir ata kimi onun cibinə hasıb bir... Bu qədər. Yəni, universitetə daxil oldu mu, bilirsiniz? Yox, yox, hələ 17-yə keçib. Hələ indi keçib, yəni 11-ci sinifdə artıq. Atam da, babası da. Namiqdə elə bir ürək var ki, əgər indi şəxsi məsələdir, düz də eləyir, açıb abartmır, elə bir ürək var ki, qarşı tərəf ona bir addım gəlsə, nəinki özü, ata-anası ondan qabaq 10 addım gedəcək, özü də düzdür mü? Bəli, bir də bilsin necədir, mən artıq evlənməliyəm, biz 40 yaşı elə bir yaşdır ki, 40-dan o tərəfə yoxdur. 16 ildir subaysızdır. Hə, 17 ildir. Bilirsiniz necədir? İndi məsələn, fikirləşirəm ki, mən səhərsiz gün evlənəndə hasıla bir saatlər ola bilə yazmasın ki, və yaxud da qarşı tərəfdə də deməsin ki, əbi yalanla deyirdim, bunun bir uşağı. Ona görə bax, mən artıq ucu hər şeydən uzaqlaşmışam, hər bir şeydən da, nə bilim bu, əyləncə falan. Çox dəyişib Namiq. Mən artıq əlhəmd olum. Namiq bəy, dünyaya gəlmişdi uşağınız siz ayrılanda, yoxsa yox? Keç başqa şeydən danışaq. Gəmi özünü dəyişək. Mövzunu dəyişək, yəni dedim ki, bir uşaq var, əlhəmdullah, Allah bütün balalarını qanadır. Gələcəkdə evlənəndə də xanım bilsin ki, görüşürdə, maraqlanırdı. Nə oldu, nə olmadı, bilirsiniz necədir, o mənim öz ailə işimdir, belədir, hər şey. Mənim ailə tərəfimdə çox savadlı, o tərəfdir, çox ziyalı, çox savadlı. Birinci toyunuzdan görüntülər var. Hər yerdə var. Yəni, narahat etmir bu sözü. Niyə narahat eləsin? Mən el adətində ailə qurmuşam. Onun nə var? Bəs necə bəzilər kimi sildirtdirmirsiniz? Niyə sildirtdirirəm ki? O mənim keçmişimdir. Keçmişini dana, dananın gələcəyi də olmaz. Gəlin o kadrı, şəkil var idi bizdə. Elə onu ikili kadrda Afət xanımın var. Onu yox, onu niyə? Mən özümə görə demirəm. Verdilər artıq. Mənim həyat yoldaşım, yox, verməsinlər. Mənim həyat yoldaşım... Burada neçə yaşınız vardı Afət xanım? 16 yaşım var idi orada. Mənim həyat yoldaşım elə bir xarakterdə insandı ki, o bu şovunun qayda qanunlarına yad adamdır. Xarakteri də çox qəribə, çox ağır xarakteri var.
Əslində elə onun ağır xarakterini mən sevmişəm. Əsl kişi xarakteri var. Bəli. Yəni o yüngül adam deyil. Bəlkə də biraz başqa xarakterdə olsa sakitcə bu şeylər. Yəni, və bu verilişdən sonra, bu verilişdən sonra biz qıracaq bir-birimizi. Və bu verilişdən sonra biz onunla bir-birimizi qıracaq. Bu şəkildə görə. Axısın xəbəriniz yoxdur bu şəkildə. Allahın da olsun da xəbərim yoxdur. Yox. Amma bax bu şəkil var ha. Bilirəm. Mən bildiyim qədər sizin keçmiş həyat yoldaşınızın şəkliniz yoxdur bərabər. O bilir ki günah məndə deyil. Amma indi hələ bir 3 gün, 5 gün sifət eləyəcəkmi, bir əsəbləşdirəcəkmi məni? Ay Afət xanım, ilk dəfə olaraq rəngarəngdə təqdim olunur. İkili kadrda verir. Onun şəkilini göstərdə, mənim həyatımın şəkilini tamam, göstərdə. Tamam, ikili kadrda verir. Hə, mən həyat yoldaşımın şəkilini göstərdə. Yox. Yox, bak, həyat yoldaşımın. Bu bəyin heç bir yerdə görüntüsü olmayıb, bizdədik. Mən bildiyim qədər mənə deyirlər. Mən sizə bir söz deyim, o mənim oğlumun atasıdır. Buradan bəli, salamlarımı söylüyorum, onun həyat yoldaşına da. Balalarında hamısını salamlayıram. Biz düşmən deyilik. Onun bacıları ilə də bu gün danışıram, əlaqəmiz də var. Sən əlini sıxım da icazə var. Əlbəttə. Bu burdan bütün alqışlayaq atam. Hamısı o mənim keçmişimdir. Toyda da, oğlumun toyunda da mən hamısını çağıracağam. Hamısını. Yoxsa burada bir o çıxır onun dalında danışır. Onun dalında düşmən olaq ki. Amma bu gün onun həyat yoldaşı ilə indiki həyat yoldaşından şəkil varmı bizdə? Varsa onu göstərir. O məndən populyardır. O məndən populyar. Mən Allahımdan çox razıyam ki, mən nə yaxşı bu insanı tanıdım. Mənə hər tərəfli böyük dəstəkdir. O da evli olubdur. Onda gərək düzdür, mən də onu qınayım. O qınamır. Amma sadəcə bəzən milli mental dəyərlər məsələsi. Qısqanır. Qısqanmaq da bilmirəm nədirsə, biraz o uzaqdır da, o ciddi insandır, uzaqdır belə şeylərdən. Ev yoxdur. Yəni, sizin 16 yaşınız olub erkən nikah qurbanı olan bir xanımlardan siz yəni həqiqətən də Mahmud bəy mən də burada salamlayıram. Çox gözəlsiniz. Mənim Əli bəyə iş birliyimdə Mahmud bəy mən də salamlayıram. Elə olur, qardaş. Elə olur, salam. Həm də ki mənim vəkilimdir. Vəkil. Əli bəyin mahnılarını mən də çox ən birinci Azərbaycanda Əli Pormehrin mahnılarını mən oxumuşam, ən birinci. Hətta oğurluq kimi. Yox, ikisinin icazəsini almışdım. İcazə almışdım. Üçüncüdə icazəni eşitməyib, səs göndərmişdim direktə. Baxım, nəsə belə anlaşdım, fikirləşdim mən də məntiqlə ki, ikisinin icazə verən, üçüncüyə də icazə verən, onun üçün ərk eləmişdim. Amma bizim sırf bu işbirliyimizin uzun ömürlü olmanın səbəbkarı mənim həyat yoldaşımdır. Onun özünün Əli Pormehrin şəxsiyyətinə ağır oğlan kimi. Özü Əli promoydu da. Bəli, ağır, gözəl nümunəvi ailə başçısı. Gözəl ata, biz ailəvi yaxınıq. Buradan onun həyat yoldaşını da salamlayıram. Mərcan xanımı, Analini öpürəm. Biz yəni gecə günü Skype ilə görüntülü də danışırıq həyat yoldaşı ilə. Mən danışıram. Yoldaşım ay, Afət xanım. Əl danışır. Yoldaşınız sizə çay süzür. Əlbəttə. Mən ona, o mən ona demək. Aynı Alif bəy, kişi dəli xanımına çay süzməlidir mi? Sevgi, məhəbbət varsa nə olar ki? Yəni, əslində, mənim dədəm isə anama çay süzmüyür. Aha. Biz tək, yəni, əgər, yox, yüzünə, yox, yox. Namik, əslində, qız dedi, Aysel xanım dedi, yadıma düşdü. Hey, demişəm, çay süzüm deyəndə deyib, gəl, neyirsən, çay gəl, o ölü sudur, öz adım belə deyir, gəl, su içək. Bəlkə çay süzməmək. Gəl, bir dəqiqə, monitorda verin bir dənə zəhmət olmasa. Abi, bu kişi çay süzən kişi deyil. Yox, yox, süzməz. Süzməm, ama desəm süzər. O mənim dərəcədə dəyər verir. Amma mən məsələn demişəm çay içək. Demişəm ki, oradan gələndə bir dənə çayını ki yandırsın da o fikirlə deyib. Deyirsən ki, çayı. Hətta məsələn yemək deyəndə deyir ki, gedək düşək aşağıda yeyək. Hələ bizim evdə yemək bişməyib. Amma sən bişirə bilirsən gözəl yeməyə. Mən gözəl yeməklər bişirəm. Əli bəy, çay süzürsünüz? Vallahi. Süzər. Nadir halda olur, nadir halda olur. Axı o yeni xanım həmişə çay süsür gətirir, amma vaxt olub, vaxt olub ha, məsələn o televizora baxır, mən özümə süzəndə. Elə mən çay süzürəm, mən görə ailə qurmuşam. Çay süzürüm sizə, dedi hər zaman. Pandemiya vaxtı Əli bəy, mən korona oldum. Tək evdə, oğlum da Avropada, əlaqələr kəsildi, uçuş dayandı. Məni korona yaxaladı. Təsəvvür edin ki, məndə hal yoxdur ki, gedim mətbəxtdən özümə çay süzüm. Həmin günü mən özümə söz verdim ki, mən efirlərdə deyirdim, mən heç vaxt ailə qurmaram, ailə qurmaram. Biz ailə qurmaq deyən kimi tez məsələnin şəxsi tərəfini fikirləşir. Bir yaşda niyə bu ailə? Elə deyil. Mən özümə qulaq yiyən yoldaşı, özümə bir xəstələnəndə mən ona, o mənə dayağı olaq. Mən onda düşündüm ki, mən burada ölsəm, koronada ani olur da axı ölümlər. Mənim burada heç xəbər tutan da olmayacaq. Mən ondan sonra düşündüm ki, mənə gələn təkliflərin içindən ən samballısını dəyərləndirib ailə quracaq. O da çay süzmür. O da süzdürməmişəm, amma burdan gedəndən sonra... Süzmə, qardaş! Süzmə, valla! Süzəsən! Boy! Hamıyla belə-belə danışan adam, belə-belə oddu-oddu danışan adam... Zar, o ki mənə dözür. O ki mənə dözür.
ona mən təşəkkür edirəm. Heç vaxt deməmişəm ki, yəni qarpız məsələsi də qoy şey olmasın. Mən bax bu da növbəti şəkildir. Liftdə liftin qarşısında çəkib içində çəkilib. İçindədir liftin. Vəkil də həyat yoldaşınız? Yox, biznesmendir. Buradan hər tərəfi mənə müdafiə edir, ona deyən baba buradan bax bir dəqiqə. Təşəkkür etdin. Hər halda çox sevirəm, sevirəm deyən xanım deyəsən sən. O qarpız sevməsəm ailə qurmazdım. Yox, onu demirəm. Deyirsən ki, qarpızlanmasın deyə. İnsana, belə qoy deyəcəm də, hansı açıb hamısını danışıram. Mən ona acıca yaxşı söz deyən kimi Allah haqqı başımda qoz qırır. Ona görə özümə söz vermişəm ki, heç vaxt düzünə deməyəcəm. Buradan dönə, buradan sevgimi dönə. Bayaq kameraya bax, iki nömrəli kameraya bax. Bir il əvvəl daca bu bayrada bacıma dedim ki, heç vaxtı qadın kişiyə deməz ki, dəyər verdiyini bildirməz. Amma o bayrada bir çıxışım da var idi sosial şəbəkədə yayılmışdır. Amma deyirəm, çünki bu veriliş... Bayaq iki kameraya bax. Yaxşı ki varsan, yaxşı ki mənim həyat yoldaşımsan. Yaxşı ki, bu qədər üstümüzə gəldilər, anonim zənglərdən belə sənə zənglər gəldi. Məsələn, o sözlər, o iftiralar, o heç kim dözməzdi də, yəni düzdür, nəticə əldə eləyə bilmədilər, çünki o güclü oldu. Mən dözməzdim, mən boynu alıram. Və o sihirli ki söz. Mənə də zəng gəldi onunla bağlı ilə, mən dözmədim, mən ona nələr yaşatdım, ona nə streslər verdim, onu o... Bir gündə bəlkə, bir həftədə bəlkə 10 kilo arıqladı adam qüssədən ki, yəni belə. Sehirli o iki sözü də denən tam olsun. Bəlkə üç eləyim, ingilis eləyim. Elə. İngilis cəhəm. I love you. Bir dənə rus dilində qəşək sözdür də bir cümlə. Bir dənə də Azərbaycanca ayıbdır. Sonra baxın da. Necə, bir dənə sakit. Sakit bir də denən. Amma iki, bir dənə bax ora. Mən biraz da yaşımıza uyğun, amma səni çox istəyirəm, səni çox sevirəm. Yaxşı ki varsan. Yaxşı ki, mən həyat yoldaşımsan, yaxşı ki... Bəli, həyatınızda sevdiyiniz insanlara nə yaxşı ki varsa, səni sevirəm, tez-tez demək lazımdır. Sözdə yox, əməldə göstərmək lazımdır. Boş sözlərdir bunlar. Əməldə olması üçün birinci sözdə demək lazımdır. Düzdür, məncə də. Zaur, elə deyək ki, biz elə 3 ildir ailəlik, ondan da əvvəl tanışdıq mərhələsi. Deməyim ki, ömür boyu belə yağbal kimi gedib bütün, o qədər streslər, xarici müdaxilələr, o qədər olub boşanma həddinə də çatmışıq, bu barədə mətbuatda yüzün sözlə gedib, amma onlardan keçdiksə biz, o ağır dönəmlərdən, onu bir mən bildim, bir o, bir də Allah da, buradan onun anasının əllərinə öpürəm, o həmişə mənim tərəfimdə oldu. Afət xanım, həyatınızın ən ağır gününə vaxt olub, ən çətin, ən ağır. Ha, bu qızı nə ağladısa? Oxlatmaq fikrim yox xoydu. Çox qəribədir, o qədər həssas, çox çətin şeylər yaşayıblar ki, o yoldaşına danışar ki, özü kövrəldi artıq. Haa, qızqıdadın mı? Amma... Rəyliyini gizlətmək üçün o maskaya bürünür. Amma Afət Fərman qızını çox güclü, hamı ilə belə o dalovlu danışan, çobut danışan birisi kimi bilir. Amma yaşanmışlardan danışanda, çətin anlardan, çətin günlərdən danışanda... Nə kövrəldim, mənə sevinmək düşmür. Sevinən kimi bir hadisə olur. Biz təzə ailə qurduq, bugün sabah 10 başına böyük bir problem gəldi. Mən elə bildim, onu itirdim. Şükür Allaha ki, yəni, haqq ədaliyyəti yerini tapdı. Sonra bəzi qüvvələr hücuma keçdi, şov biznes tərəfindən söhbət gedir də, yəni başqa tərəfə yozmasınlar. O qədər nömrəsini məsələn tapıb ələ keçirib, zənglər eləyirlər, mənimlə bağlı iftiralar. O heç birini mənə bildirmirdi, amma mən sonra hamısını bildim. O sözün bir faizi mənə deyilsə, mən çoxdan ayrılmışdım. Mən boynumu alıram. O, nə olsun, qəbul elədi. O, mənə tanıyandı. O, biraz saçında qara tük var idi. İndi o da yoxdur. Bu insan bir neçə il bundan öncə də sizə evlənməmişdən 10-15 ildə əvvəl sizə evli təklif etmişdi, yoxsa bu yanlış? Yox, o tap çoxdanından olub. Heç onu mən sonra bilmişəm ki, bu həmin adamdır. Üzbəyüz tanımamışam. Çeriz, belə deyək, kiminəsə belə.
Sonra o evlənib, mən də yəni o evləndi, mən kariyera qurdum. Ayrılandan sonra uşaqlıq evi öz üçün belə deyim, işinə o uşaqlıq evi var. Özünün uşaqlıq evi var şəxsi. O zaman orada kim Azərbaycanlılar toy eləyəndə kimi gətirək deyək, mənim adım çəkir ki, fikrini bir də bildirsin, bəlkə mən fikrimdən vazgeçəm. Mən də deyəsəm, bir dəfə canlı efirdə dedim ki, ailə qurmaq istəyirəm. O elə o sözdən ruhlanıb demişdi. Belə, yəni indi ona görə mən kövrəldim ki, sözümü ona gətirirəm ki, yəni biraz bu xoşbəxtliyi və yaxud o şeyi bildirən kimi tez dalınca qorxudum ki, görən indi nə ola bilər, nəsə olacaq, bax onu hiss elədim. Yəni, mənə düşünür. Nəyisə bir sevincini... Bir dəfə Namiqlə danışanda dedi ki, bu şey həmişə dedi, oxu. Allahdan bəli, doğrudan. Həm də olsun Allah. Nəsə baş verib Əli bəydə. Rahat öskürün, rahat olun. Rahat olun. Balaca, fəsildən bağlı. Əli bəy bayaq bilirsən nə deyir? Nə deyir? Deyir ki... Allah axırma Afət xanımdan xeyir eləsin. Deyirəm, niyə? Deyir, onun dostları məni çox istəyir, onun düşmənləri məni öldürmək istəyir. Deyirəm, düşmən də nə qədər? Mən, Aziyyə xanım, sizə qurban. Bunlar, bax, elə, bu düşmənçiliklər var, bu şov biznesdən söhbət gedir də. Valla hamısı, bax, Ülviyyə Namazova ilə bir dəfə efrin birində, amma bugün Ülviyyə mən çox gözəl münasibətimiz var. Çox yaxşı münasibət. Buradan salamlayıram. Çox zəhmətkeş qızdır. Çox əziyyət çəkir gecə gündüz. Nəyə gətirəm sözü? Heç bilmirəm xatun xanımla. Biz heç dalaşmamışıq, amma küslüyük. Bilmirəm mənə niyə blok atıb. Səbəbini də vallahi bilmirəm. Allah haqqı bilmirəm. Dalaşmamışıq. Buradan deyirəm. Ay xatun xanım, niyə blok atmışsın? İndi söz gəldi deyirəm. Mənim üçün adam var, deyir, heç önəmli deyil. Niyə önəmli deyil? Sənət yoldaşımdır. Mən burada olsam, onu heç çağırmasa da balasının toyuna gedəcəkdim. Allah rəhmət eləsin. Qardaşın hüzurunda pandemiya idi. Mən gedə bilmədim. Yoxsa onda da gedəcəkdim. Biz bilirsiniz, tanımış insanlar qanunsuz bir iş görən kimi biz tez çəkib qoyurlar. Amma bəlkə də adi adam kimsə qanunu pozur, heç o gözə görünmür. Biz tez gözə görünürük. Qanun da qanundur, biz poza bilmərik qanunu. Amma Vasif Məhərəmlə Allah şahid edir ki, dedim Vasif, ürəyimdən keçir, gedim. Amma nə olsun danışmır mənimlə də, mən getmək istəyirdim, amma qanunu poza bilmədim. Qanun, karantin vaxtı icazə edir. Yəni söz ona gətirirəm ki, mənim heç kimə kinim yoxdur. Vəfa xanımın özü olsun. Şəbnəm xanımla bir dəfə efirlərin birində onun qəlbinə dəyən bir söz işlətmişdim. Nəsə, yadımda çıxı. Hə, məclisə çağırmışdım, gəlməmişdim. Amma mən ona iki dəfə getmişdim, bunu demişdim. Mən əslində doğrunu danışıb demişəm. Şəxsiyyətinə bir söz deməmişəm. Yəni demişəm, umuram də, çox istəyirəm, umuram. Əyər ki, məclisinə getmişəm, o da gəlməli. İki dəfə getmişəm, ən azından bir dəfə özü də burada olmuşsan, gəlməmişsən. Adam umduğundan küsür, ummadığını. Özü də mən getdiyimi çağırıram. Getmədiyimi çağırmıram. Getmədiyimi tutaq ki, Vəfa xanım idi, niyə çağırdım? Sonra eşidər qəlbinə dəyər. Gəlməsə də incimərəm, bu gün adını çəkmərəm. Demərəm ki, niyə gəlməmsən, yaxşı eləyib. Yəni onu mən... Vəfa Şərifova ilə bir telefon zəngi gəlin bağlantı edək. Çünki bu soyuqluq olduğunu bilirdi, amma Afət xanım maşallah, Vəfa xanım haqqında çox ağız dolusu danışıq. İndi bunu hara yazırlar, yazsınlar, mənim heç kimin qabağında nə qorxum yoxdur. Yəni Allaha şükür, onun çörəyi məndən gəlmir, mənimki ondan gəlmir. O da əziyyət çəkir. Bilirsiniz, düzdür, müəyyən şeylər var ki, insan haqqına giriləndə onu əsir, coşur, əsəbləşir, deyir, affekt vəziyyətə də düşür, deyir. İnsan affekt vəziyyətə çatır, Allah uzaq eləsin, hələ nələr də ola bilir, amma şükür Allaha bizdə o həddə çatmayıb. Şov biznesdir. Demək, illər bundan öncə Afət xanım bir mahnı oxumuşdu. O mahnıda ürəyim doldu, üzr istəyirəm. Siz imkan vermirəm. Doğrudan imkan vermirsən. Mənə ən birinci dəstəyi Zaur. Sən xoşlamırsan tərifi. Çünki reklam vaxtı dedi ki, dedim bunu deyəcəm, dedi yox. Niyə olan şeyi demək? Demək, gəl bura, gəl bura, gəl bura. Onda səni o qədər mən bilirəm. Bəzi insanlar tərəfindən də düşmən qazandın sən mənə görə. Sənə görə mən bugünə qədər danışdırmayan adam var. Bilirəm, mən sənə, ona görə mən sənin ad gününə gələcəm. Mən sənin ad gününə indi dedim mənə. Sən bugün ay neçəsidir? İndi mən uçuram, bir sün bir də qaydıram bura. Demək 18-dir. 19 Moskvada toyumu oxuyuram, 20-si buradayam. 19-si toydadır, 21-i də toydadır. Hə, 20-si burada gəlirəm, yenə sənin ad gününə iştirak edirəm, 21-i uçuram toya. Bu dəqiqə mən reklam arası dedim, mənə bilet tapsınlar. Çünki sən mənim o günümdə mənim yanımda oldun. Hətta elə bir jest elədin ki, o jest o İlhami xanım üçün olmuşdu. Mənim heç ona nə statusum çatmırdı. İstəyirsən özün deyərsən.
o da çox böyük bir risk tələb edirdi. Bax, o mahnı var ha. Hansı ki sənə qadağa qoyurdular, deyirdi, o mahnını oxumaq olmaz. Qınadılar sənət dostlarında. Bəli, yalandan şayələr buraxdılar ki, ev sahibləri inansınlar ki, güya bu mahnını oxusalar, onları tutacaqlar. İnanan da var idi. Mənim çörəyimə bahis olmaq istəyirdi. Ahı tutacaqdı, hə. Yəni, olmaz güya ki, güya qanuna ziddi. Hətta bura qədər deyirdilər, güya qanuna ziddi. Biz savadlı adamlar qalxıb, bunu biz, hamı da ali təhsilli deyil, ya da hüquqi bilmir. O partiyan mahnı, gəl çox danışmayam. Məndə sığar ikən cahan, mən bu cahana sığmazam. Məhz o mahnı rəngarəngdə illər sonra ilk dəfə səslənəcək. Cause
Teşekkürler. Teşekkürler. Oldu, meşgisiz, filansız. Teşekkürler. Buyurun, eyleşin, bu mikrofona danışın. Var olun. Ondan danışmayın. Afet Hanım, bundan danışın. Yine zengler gelecek bu mahından sonra. Ben size bir söz diyeyim Zahur Bey. Siz təhsilli, savadlı insansınız. Ona göre de her şeyi daha güzel bilirsiniz. Kimler ki danışırdılar. Ben size xüsusi teşekkür ederim. Ben ayrı mahnı hazırlamıştım. Heç yerde okumadığım. Ona de ki xoşbəxtim. Ama bunu yaxşı ki mənə oxutdun, yerinə düşdü. Verilişdən sonra deyəcəm niyə. Bilirəm. Yenə başlayıblar. Yenə başlayıblar. Mənim qutarı ve 5 il keçib yenə başlayıblar. Ümumiyyətlə bu insanların bədbaxt cəhətini mi? Biraz mənə bir şey. Nə var bu mahnıda? Nəsiminin qəzəlidir da. Əslində bu qəzəl ilhamımız bir oxumuşuq da. Amma mən deyərdim ki bu qədər populyar deyildi da. Bu qız bunu oxudu, toyların da bəzəyi oldu da bu mahnının. Paxılını çəkməyə, ona qadağ qoymağın nə mənası var ki? Yemek, bəli. Reklam az qalmışıq deyəsən. Yok yok, hələn var. Vaxtı, reklam var. Qarışır həyat yoldaşınız? Əvvəl-əvvəl çox qarışırdı. Çünkü bugün mən ümumiyyətlə cəsarətli dərəcədə, yəni biraz da, yəni... Biraz bu kabuka göre deyəsən, efirdən baxıram. Yox, qəşəydi, yaraşırsa belə görsən belə deyildi. Belə bir 11-ci sınıf uşaqlar. Amma etməli evdən çıxında belə deyildi. Kabuk biraz daha da gödəltdi, amma qarışır, hə, qarışır, qarışmasa yaxşıdır, qarışmadı əgeyim mən. Demək cümləni tamamla rubrikamız var, istəyirəm onu edək indiki halda. Afət Fərman qızı ilk dəfədir rəngarəng verişində qonaqdı, amma Əli bəy bir neçə dəfə olub, Namik bəy ən çox qonaqlardan biri olan qonaqlardan biridir. Afət xanım, cümlənin əvvəlini mən deyəcəm, sonunu siz tamamlayacaqsınız. İllər öncə Pəncüşeş mahnısını ifa etməsəydim. Afət Fərman qızı bu səviyyədə bu xalqın etibarını, inamını qazanmazdım. Oğlumun toyuna küsülü həmkarlarımı dəvət etsəydim, etsəm. Edərəm, gözəl ideyadır. Gələrlər. Məndən dəvət etmək. Kimləri misal üçün dəvət edərsiniz? Hamısını. Nazilə Səfərlini. Nazilədən küsül deyilik. Vallahi küsül deyilik. Yalancı dedin cəmat burada. Yalancı adlandırdın Nazilə xanımı. Heç vaxt da yalancılıq eləməyib ama. Gəlmədi də, incidim. Mən onu çox istəyirmişim. Gəlmədi. Yəni sonra da oğlunu toyuna çağırmadı. Hə, yəni o bilmədim niyə. Tamam, küsül olduqlarınızdan kimi çağırırsınız? Nazilədən küsül deyiləm ama çağırmayacağım. Çünki Nazilə Səfərlini küsül deyiləm ama çağırmayacağım. Çağırmayıb çağırmayacağım. Tamam, kimi çağıracaq? Yox, mən buradaydım. Mənə deyir çağırmışam. O çağırmaq deyil, dəvətnamə göndərib ki, formata bax, nətər eləmişəm. Dedim, nə gözəl formatdır. Orada deyəsən, yazmışdı ki, uşaqla gəlməyim. Bunu mənə göstərir. Sonra toy qutarıq, sonra deyirəm, mənə çağırmamısan. Deyir, sənə dəvətnamə göndərmişdim. Göndərmiş sayılır da. Yox, sən mənə formatı göstərirsən ki, necə formatdır. Demək ki, necə dostlarsın, formatı Bu dəvətnaməni sən demə, bu belə səslandırdı ki, mən sənə dəvət göndərmişəm. O mənə deyilən ki, sənə oğlumun toyuna çağırıram, bu da dəvət. Necə Nadir Qafarzadə çağırdı, necə Elnarə xanım. Yəni o cür çağırdı. Hətta dünən... Sonra kimi, bax, Nazənin xanımı çağırarsınız mı? Çağırıram, elə buradan çağırıram. Nazənin xanımla buradan bir başlıq eləyək mi? Dünən Şəbnəm Tovuzlu verilişimizdə qonaq idi, dedi ki, Afət xanım Nazənin xanımı Bir pis cəhət mən tərəfdən indi mən düşünürəm o pis cəhətdir. Onu danışdırsan deyəcək pis cəhət deyil. Ola bilir də, mən robot deyiləm, nə də o robot deyil. İdeal insan yoxdur. Yaşımız başımız yaşa başa doluruq da, yəni yaşımızı alırıq. Mənim məsələn hər yerdə də deyirəm, ən çətin zamanlarımda yanımda olub. Ən çətin zamanlarımda, ikinci bir ən çətin zamanımda yanımda olan insan olmuyub. Sən demə, insan ən yaxın bildiyindən ən pis incəyir. Ən yaxın bildiyindən. İkinci onun qədər mənə yaxın insan olmuyor. Mən buradan Nazənin xanımı salamlayıram. Nazənin xanım, biz sizi çox istəyirik. İnsan çətin anlarda birinin yanındadırsa,
gerek o da. Barışmağı bilirsiniz necədir? Onu biraz da zamana bıraxaq. Amma yenə deyirəm, Allah uzaq eləsin, eşitsən başına, Allah uzaq eləsin. Məsələn, bir, belə deyin, deyir, şimdi birim, ya mənim başıma bir iş gəlsə, bilirəm ki, birinci o qaçar. Mən söz deyim, Nazən xanımın indi çətin günləridir. Doğrudan? Bəli. Allah kömək olsun. Yəni, bunu mən deyirəm. Bizdən gələ, danış. Yox, yəqin Allah uzaq eləsin, yəqin indi sənə görə çətindir. Qlobal çətinlik deyil də, Allah uzaq eləsin. Qlobal çətinlik olsa, qlobal çətinlik olsa, zavr Allah hand olsun, yanında olaram. Tamam, onda reklam fasiləsi zamanı deyərəm sizə. Sonra kimlə küsülüsünüz? Əflatun Qubadovu çağırarsınız mı? Yox, da çağırdım, gəlmədi. Çağırmaram. Tamam, və bizim dəyərli sənətkarımızı, Respublikamızın Azərbaycan Respublikasının ilk xalq artisti Flora xanım Kərimovanı çağırarsınız mı? Əlbəttə sevə-sevə çağıraram gələrsə. Aferin dürək. Valla mən, bax o dava var o söz söhbəti. Yox, bax mən bir dənə bunu deyim. Məndən indi səndə. Bax, biraz bundan öncə söylədim ki, Zaur, sənin ad gününə görə 19-u toyum var. 20-si səhər çıxacam, gələcəm toyuva. Axşam da qayıdacam, 21-i toyum var çünki Moskvada. Bu qədər dəyər olsa da, mənim üçün özümdən çox dəyərli, daha sonra mənə verilən dəyərdən də çox dəyər var. Misal üçün, Flora xanım Kərimova kimi, o böyük sənətkardır. Əfsanədir, canlı əfsanəmizdir. Burada Afət Fərman qızı ilə bir sənətkarın heç bir zaman davası ola bilməz. Anlaşılmazlıq ola bilər, bir səhv ola bilər, bir... Ortada daha çox qızışdıran insanlar ola bilər. Yoxsa mən düşünmürəm ki, bu qədər Afət Fərman qızı ki, danışmadık adam. Mən adını çəkməyəcəm. Bir xalq artisti ilə də məsələ var idi. Bundan ağır idi. Bundan ağır. Orada ad da çəkilmişdi. Çox küçək ifadələri ilə konkret ünvana təhqirlər olunmuşdu. Bunu siz də görmüşsünüz. Hamımız da görmüşük. Bugün Google-a vursan da çıxacaq o şey. Yəni... Bugünkü gün onlar çox yaxın dostlar. Mən onları hər dəfə rastıma çıxanda onların görüşməyi, öpüşməyi, mən həmin o şey gəlir gözümün qabağına ki, yəni bizdə Allah şükür o həddə çatmayıb, o həddə deyil. Sadəcə olaraq bizdə, yəni bunları mən istəmirəm, bu temanı danışaq, sən açdın dedin, ayrı söhbətə keçək. Bir dənə onu deyə bilərəm ki, burada onunla mənim məsələm deyil. Bir dənə söz deyim sizə. Siz... Flor xanımın sənətinə, sənətkarlığına hər zaman dəyər verən birisi olmuşsunuz. Janrımız fərqlidir. Sevmişəm. Yox, sənətkar kimi mən nəkarəyəm ki, mən dəyər verim. Mən nəkarəyəm, o mənim heç həddimə deyil. Bilirəm ki, bu möhürlə, bu imza ilə və yaxud nəsə alıbsa bu adları ona layiqdir. Baxmayaraq ki, mən o janrı bilmirəm. Başım da çıxmır. Yəni, o janrda tək o yox. Kimlər oxuyursa, hörmət edirəm. Hörmət əlaməti olaraq dəyər verərəm. Amma, məsələn, mən sırf o mahnıları əzbə... Bugün desəz, bir dənə repertuarından bir mahnı oxu, adlarını deyə bilərəm. Siz illər bundan öncə... Adlarını deyə bilərəm. Yox, illər bundan öncə siz də klasikdən oxumusunuz. Dövlət televiziyalarında, verilişlərdə görüntüləriniz var. Bilirəm, bugünkü gündən söhbət. Bu gün başqadır, bəli. Ya, nəyə gətirirəm? Mən durum deyim ki, mən o xanıma baxmışam, səhnəyə gəlmişəm, yox. Amma dəyərli böyük sənətkardır. Bu, xaişim budur ki, bu söhbəti burada niyə bağlayaq? Tamam. Onun özü ilə mənim məsələm olsa, elə siz nə deyirsəz? Ya, bu yaxşı bir söz deyim. Bax, buradan oğlunuzun toyuna deyirsiniz ki, Flora xanım kimi sənətkarı dəvət edin. Mənim üçün şərəf olar ki, böyük sənətkar mənim oğlumun toyuna gəlsin. Mən düşünürəm ki, xalq da mənə alqışlayar bu sözümə görə. O nə deməkdir ki, o bizim... Flora xanım, sizi mən çox sevirəm. Hamımız sizi çox sevirik. Bir nüansı qeyd eləyəcəm, bilmirəm mən. Sən demə, o profildən, digər profillərdən, fake profillərdən mənə qızışdırıcı şeylər yazıb, bu provokasiya deyilən bir şey var. Mən yaşım, valla, yaşımı da gizlətmirəm, 45 yaşım var. Amma 25 yaşındakı o düşüncə olur ya, adam tez, məsələn, sənə bunu bu dedi, bu onu dedi, bu. Amma indi bəli, artıq bilmişəm ki, ortada şər qüvvələr var, siz də bilirsiniz kimlərdir. Provokasiya. Hər kəsin bir problemi olanda, inanla ikilikdə olsalar, hər şey həll olunar zaten. Bəli, verilişimiz davam edir. Olduğu yerdən, yəni
bitirmir ya heç bir mövzunu. Mən bizim... üzr istəyirəm. Dueti əvvələ salaq niyə? Birdən elə bir şey olar ki də mən saat bilmirəm. Elə sürətlə gedir axır. Reklam gələr girər ortaya nə olar nə olmaz. Biz dueti sizin efir üçün ekskluzivdir o da. O ekskluziv sayılır. Bircə dəfə başqa bir efirdə gedib amma ekskluzivdir. Sağ olsun. Yəni onu da hə. Amma mən o efirdə bütün bizim milyondan çox fan səfərlərimiz var. Dedim paylaşmayın. Mayan səbəblərə görə dedim. Zaurun efirini paylaşacaq. Onu paylaşarsınız. Ay, ay, xoşuma gəlir. Belə dəyərlərlə gəlin mənə. Bunlar hamısı gözləyir, biz onlara söz vermişik. Tamam. Neçə milyonluq Cənubi Azərbaycan gözləyir bu dəqiqə. Siz özünüz görəcəksiniz. Tamam. Onu da elə gəlin gözlətməyim sizi. Xoşbəxtəm. Gəlin bura. Hansı mahnı idi? Xoşbəxtəm. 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 O mahnı səslənəcək. Bəli. Bəli, buradan da deyəm girişi onunla olur da biz məclislərdə xoşbəxtəm mahnısına. Çox danışmayaq, mahnı gəlsin. Mahnı sözün deyəcək, buyurun. Buyurun. Sən mənim ömrümə xoş gəldin, ay uzun illərin həsrəti. Mən dərin sevməyi bilmirdim, sən yaşatdın bu məhəbbəti. Sən mənim ömrümə xoş gəldin, ay uzun illərin həsrəti. Mən dərin sevməyi bilmirdim, sən yaşatdın bu məhəbbəti. Xoşbəxtəm ki, həyatıma gəlibsən. Xoşbəxtəm, ürəyimdə əyləşibsən. Xoşbəxtəm ki, sevinç göz yaşla bugün. Toyumuzda mənlə belə rəqs edirsən. Xoşbəxtəm ki, həyatıma gəlibsən. Xoşbəxtəm, ürəyimdə əyləşibsən. Xoşbəxtəm ki, sevinç göz yaşla bugün. Toyumuzda mənlə belə rəqs edirsən. Yaraşır sənə, gəlin paltarı. Tanrı mənə bağışlayıb mələk tək yarı. Xoşbəxtəm ki, həyatıma gəlibsən. Xoşbəxtəm, ürəyimdə əyləşibsən. Xoşbəxtəm ki, sevinç göz yaşla bugün. Toyumuzda mənlə belə rəqs edirsən. Xoşbəxtəm ki, həyatıma gəlibsən. Xoşbəxtəm, ürəyimdə əyləşibsən. Xoşbəxtəm ki, sevinç göz yaşla bugün. Toyumuzda mənlə belə rəqs edirsən. Ömrümə xoş gəldin, ay uzun illərin həsrəti. Mən dərin sevməyi bilmirdim, sən yaşatdın bu məhəbbəti. Sən mənim ömrümə xoş gəldin, ay uzun illərin həsrəti. Mən dərin sevməyi bilmirdim, sən yaşatdın bu məhəbbəti. Xoşbəxt ki, həyatıma gəlibsən. Xoşbəxtəm, ürəyimdə əyləşibsən. Xoşbəxtəm ki, sevinç göz yaşla bugün. Toyumuzda mənlə belə rəqs edirsən. Xoşbəxtəm ki, həyatıma gəlibsən. Xoşbəxtəm, ürəyimdə əyləşibsən. Xoşbəxtəm ki, sevinç göz yaşla bugün. Toyumuzda mənlə belə rəqs edirsən. Xoşbəxtəm. Allah hər zaman A'dan Z'yə hər birinizi xoşbəxt etsin. Teşekkürler. Xoşbəxtlərin xoşbəxt etsin. Çünki doğrudan da bu əsas yeni ailə quranlar üçün, toy məclislər üçün səslənən bir mahnıdır. Bəli. Xoşbəxt olsunlar. Sizin veriliş də şov xarakterli
müsbət abu havalı bir verilişdir səhər-səhər. Onlara bir pozitivlik verək ki. Afət xanım, bizim i̇nşallah. Bu nəsə demək istəyirdiniz Əli mənim? Bütün fan səhifələrimə deyirəm ki, İran-Azərbaycandan bu verilişi paylaşın. Başqa veriliş də olsa da. Bu paylaşıblar, mən də tək eləyirəm. Zəhmətin çəkin. Səccad hərəkətə keç. Səccad hərəkətə keçdi. Səccad yalnız bir Əli. Səccad, Məhəmməd Nuruzi, Məryəm xanım və bir neçəsi var. Demək, davam edək cümləni tamamlaya. Kaş olmayaydı dediyim qalma qalım. Elə hamıya məlum olan. Dəyərli sənətkar. Bəli, dəyərli sənətkarlar olan qalma qalım. Əli Pörmehin ən uğurlu duet ortağı. Afət Fərman qızı. Ennar Abdullayevanın. Mən bir kiçik haşiyyə çıxım. Şəbnəm xanım bizə baxır, salamlayıram dəyərli el qızım. Mən özüm Şəbnəm xanıma qulaq asıram. Bizim bu pakaleniya deyək də, Şəbnəmlə mənim aramda 4 yaş belə fərq var. Amma yaşla deyil ki, bu, məsəl üçün, bu biri xanımlardan heç birinə qulaq asmıram. Bir dənə Şəbnəm xanıma qulaq asıram. Əli bəy də təsdiq eləyir. Dəyərli müğənnidir. Çox bəlkə də öz-özünün nə boyda böyük səsə, gözəl səsə malik olduğunu bəlkə də fərqində deyil. Nəyə gətirirəm sözü? Ola bilər Şəbnəm xanım Əli bəylə duetlər oxuyub məndən əvvəl. Neçə duet? 5-6? 3 duet. Bir neçə də mahnısını oxuyub. O iş birliyi deyil. Ərdən izləyicilər yazır. Mən də 100 adamla duet oxumuşam, virtual da oxumuşam, bir yerdə də duet oxumuşam. Heç biz duet oxumasaq da bizim işbirliyimiz davam edirdi, vardı. İşbirliyi nəticə olmalıdır, budur. Duetdən qabaq da var, bəli. Ennarə Abdullayevanın qızının dünən başdan toyunda ən çox nəmər yazdıranlardanam. Çünki... Pulum çox. Afət Fərmanın qızı fərqli olmalıdır. Yəni o görüntülər asırdım o bizdə. Çünki sizin... Gəlin o görüntüləri bir yayımlayaq, zəhmət olsa baxaq. Çünki böyük ürəyə sahibdir. Gəlin o görüntüləri baxaq. Afət xanımın xəbəri yox idi, o görüntülər məndə var. Dünən toyda, baxın. Neçə oldu? 6, 7, yox. 1000 dolar. Aha. Ay Afət xanım, orada 1000 dollardı, yoxsa 1500, 1000? 1000 dollardı. 1000 dollar. 1700 manat. Pul yazdırılıb. Mən sizə bir söz deyim. Çünkini vergül qoyduz, çünkini tamamlamaq üçün. Elnarə xanım xüsusi çəkisi olan bir xanımdır. Samballı bir xanımdır. Allah xoşbəxt eləsin onun balalarını. Siz özünüz də şahid oldunuz. O qədər həyəcan, məncə özü də birinci xeyir işi idi də, mən elə bilirəm. Bəli, bəli. İnsan ilk dəfə həyəcanlı olur. Ola bilər, heç qonaqlarına diqqət eləməz. Amma o boyda sənətkarın, bəlkə mindən çox insan var idi toyda, siz şahid oldunuz. Bir-bir hamı ilə ilgilənməyi, Zahur bəy. Bəli. Hamı ilə bir-bir ilgilənməyi... Mən gəldi şəxsən, dedi, bax, sən bu masada oturacaqsan. Nasbər xanım Dostəliyeva ilə oturmuşduq, dəyərli sənətkarımız. Öpürəm əllərinizə, Nasbər xanım. Yəni ki, valla, biraz hələ imkan başqa cür olsa, ondan da bilməm. O hər şeyin yaxşısına, pulla deyil ki, qəlbimdən keçdi, pulla deyil. O məbləği mən ən yaxın bildiyim ailəvi, yəni ki, onlara... Həmişə, yəni, qulubda, yəni, adam ailə üzvünə o dərəcədə yaxın bilirəm. Mən onu özümə çox sevirəm onu, çox həddindən artıq, xarakterini də, özünü də. Nəmər yazdıranda, misal üçün sabah oğlunuzun toyu olanda, eynisini gözləyirsiniz, yoxsa fərqi yoxdur? Tam səmimi deyirəm, onun mənim oğlumun məclisinə gəlib bir mahnı, ya heç mahnı, bir dənə mahnı oxuyub getməyi var, o mənim üçün dünyadır, ayıb olar mən onun qarşı. Adam var, ondan gözləmir, gözləməməz. Onun gəlişi zətən sənə hər şeydir, dünyadır. Bəli, tam razı. Aylar öncə məndən borc alan və hələ də pulumu qaytarmayan həmkarıma demək istəyirəm ki... O pul mənim pulum deyil, qaytar. Həyat yoldaşım puludur. Kim alıb? Bir xanım sənətçi. Nəmin də ağlayır, deyir ki, toyum yoxdur. Məncə o, İnstagrama toy qoymur. Öyrəmişəm yaxın ətrafdan ki, o toylara gedir. Moskvada oxuyur, burada oxuyur. Burada, burada. Kimdir? Yox, kimliyin demirəm. Sən cəsarətli adamsan. Gələn aya qədər vaxt verirəm, deyəcəm. O da böyük məbləqdir yəqin ki. Yəni onun bir 20 toyunun puludur. 20 toyunun? Mən vermirdim, onu mənim həyat yoldaşım elədi. Yox, kişinin nə qədər borç vermişsən? 20 toyduysa yəqin bir 40 min, 50 min var. Onun həyat yoldaşım elədi ki, yazıqdır. Əslində həkim adı, yəni sən demə həkim nəymiş? Bədən şəkilləndirməsini. Gedib özünə figura yığdırıb. Nə qədərdir? Pul nə qədərdir? Qoytaq, bax, bu yaxınlarda bədən şəkilləndirmədən kimi idi? 20 min manat. 20 min manat? Yəni o bir 1000 manatdan gedir. Toya çox pahalı müvənni deyil. Amma o mənə elə pulu alanda dedi ki... Ay, Taş, bu yaxınlarda bədən şəkilləndirmədən kim var idi? Uşaq adı gələndə mən də özümü saxlaya bilmədim. Açıq yoldaşım heç məndə yox idi o qanarar, açıqın deyim.
Yoldaşımdan aldım verdim. Ailə həyatı qurmağımla bağlı söz söhbətlər səngimir. Haqqımda olan olmaz danışanlara, olan olmazı danışanlara demək istəyirəm ki... Danışın. Ortada çünki danışmayanda özüm darıxırdım da, öyrəşmişəm. Həmkarlarımdan birinin haqqında danışdığı səs yazısını efirə nümayiş etdirsəm... Yox, etdirməyəcəm. Çünki elə lap adını çəkirəm. Bir dəfə Vəfa xanımın verilişdə dedi ki, heç mən Afətlə danışmamışam. O səs yazısı danışıq. Niyə? Mən yazı saxlamıram. Nə də yazım. Mənim telefonum, baxa da bilərsiniz, səs də yazmır. Özüm arxayınım. O zəif adamın işidir səs yazmaq. Amma mənə səs göndərdiyi, yaxşı ki, qalıb burada. Bəli. Efirə verməyin. O orada Allaha and içdi də. Nə dedi? Dedi ki, Allaha and olsun, Afət yalan deyir. Biz deyir, heç vabşı danışmamışıq mahnı barədə. Çoxdan olub keçib, istəmirəm köhnə palancı töküm. Amma yadımdadır, siz zəng elədiniz, Vəfa xanıma salam belə vermədiniz. Yox, mən televizor görmürdüm axı ki, orada Vəfa xanım. Mən dedim amma. Mənim evimdə Azərbaycan kanalları göstərdim. Mən dedim. Mən dedim, yox, mən salam verdim, o almadı. Dedi, mən almıram. Bir yadınıza salın. Salam Allahın adıdır. Mən salam verdim. Siz də dediniz ki, hətta Vəfa xanıma da dedim bə. Bəli, dediniz, salam Allahın salamı. Mən dedim, salam Allahın salamıdır, hətta Vəfa xanıma da. Deyəndə, o laqeyt yanaşdı. O verilişə təzədən baxın, məhz o hissəsini. Tamam, çox uzun zaman keçir. Zahar bəy, salamı mən elə indi də, harada görərəmsə də, görürəmsə də yenə salam verirəm. O mənim özümdən asılı deyil. Onu da demək olar ki, buradan Afət Fərman qızı, bütün küsur olduğu müğənnilərə barışıq, əl uzadar mı? Efirə gedə biləcək sözdür, namus məsələsindən başqa, bizim hamımızın mahnı üstündə olub. Bütün məsələlər barışılası məsələlərdir. Ona görə də əlbəttə, hamısını buradan salamlayıram. Bir də mən artıq həyatı biraz başqa cür görürəm. Bir də bəs dediniz o bayaq ki, həyat yoldaşım o qədər zəng edib şəratanlar, iftira eləyənlər var. Onların içində şov biznes adamları var. Var, var. O biraz, indi yoldaşın bax buradan çıxana sonra... Kibinamız dediniz, yəqin ki, oradan... Hə, o məsələ mənim qəlbimə dəyib, yəni bir dənə o məsələdir. Onu kəş eləməzdi. Bilirsiniz kim eləyib? Bilirəm, bilirəm, bilirəm. Xanımdır? Xanımdır. Danışırsınız indi onunla? Yox. Ona da başqə əl uzatdınız? Dedi, onu yox, ax, dedi, onu yox. Onu yox. Onu yox. Onu yox. Demək, buradan Bakıdan nə alıb aparırsınız bu çamadanla, Moskvaya? Oradan, mən klasikanı sevənəm. Eyni buradakı evimin pərdəsindən burada tikdirib aparmışam. Divar şəkilidir, nə bilim nədir, piyanina. Toçunu evimdəki piyanadan orada almışıq. Lustra. Lustra, hə, buradan gedib hamısı. Sağ olsun dostlar, tanışlar. Kim gəlir, də buradan belə böyük maşınlar çıxır, böyük Rusiyaya. Onların hərəsinin kimlər çıxırsa, yoldaşım tapışırır, onların hər birində mənim bir evimin detalı getməlidir. İndi özüm gedirdim, fikirləşdim ki, getmişkən əli boş getməyim, evə bir əşya. İndi gözləyim, bütün əməkdaşlarınıza deyəcəm, o çəmadanı qaldırsınlar maşından yuxarı, birazdan qaldırarlar. Ay, onun çərsini 23 kilonu keçir, o qədər şey 23 kilonu keçir. Yox, mən soruşdum, dedi 10 kilo, onun özüdür, 12 kilo qutusu ilə bir 12 kilo onun çəkisidir, 23 kiloya qədər olar axı. Yanına da bir, siz təsəvvür edin, o əşya o qədər qiymətlidir ki, toy paltarlarımı ona dolamışam, belə ki, qırılmasın. Allah! Mən indi birazdan o haqda da danışacam, o çamadanı görüm qaldıra biləcəklərmi? Bura və ona qədər istəyirəm söyləyəm ki, siz rəngərəng səhər və ilişinə Badam Klinikasının, Nurgöz Mərkəzinin həkim avtomolog cərrah, Gülşən Dikmənin baş sponsorluğu elə baxırsınız. Gülşən Dikmən Dünya və Avropa Çəp Gözlük Asosiasiyasının üzvüdür. Çəp gözlük problemi varsa, əziz valideynlər, uşaqlarınızı elə uşaq vaxtı hiss elədiniz, burada çəp gözlük var. Anında həkimə müraciət edin. Gözünüz tez-tez qaşınırsa, əziz insanlar, həkimə müraciət edin. Qızarırsa, qaşınırsa, yaxını, uzağı, bütün məsafələri mükəmməl görmək istəyirsinizsə, eynəkdən azad olmaq istəyirsinizsə, anında həkimə müraciət etmək lazımdır. Bu anda biz sizə Gülşən Dikmən kimi işinin peşəkarı olan bir oftalmoloq cərrah, məsləhət bilirik və onu söyləyim ki, mirvari suya əməliyyatı, yəni katarakt əməliyyatı tamamilə ödənişsizdir icbari tibbi siğorta ilə.
yalnız gedib icbari bir sığortanı alıp, gelip Adam Klinikasından Nurgöz Mərkəzinə Gülşən Dikmənə müraciət etmək lazımdır. Təşəkkürümüzü bildirik. Buyur Aysel. Nurmobil haqqında deyim ki, 1990 manata göydən düşmə cehiz kampaniyası hələ də qüvvədədir. Əziz ailə qurmaq üzrə olan gənclər və yaxud da evində mebelini yeniləmək istəyən insanlara da aiddir. 1990 manata həm yataq, həm qonaq dəsti aiddir. Həm də bu qonaq dəstinə masa və stulları da aiddir. 1990 manatadır cəmisi. Amma müəyyən yataq dəstləri var ki, onlara da böyük endirimlər var. Masa və oturacaqlara da çox böyük endirimlər var. 6 nəfərli transformer masa var ki, açılaraq 18 nəfərli masaya çevrilir. Onda da endirim var. Endirimlər yoxdur. İndi alıb 2 ay sonra ödəyə biləcəyiniz kampaniya var. 6 aylıq faizsiz kreditlə əldə edə biləcəyiniz kampaniya var. Yəni, Nurmobiliyə gedin, endirimlə əldə edin. Bəli, qaraz yerində və böyrəyində problem olan hər kəs. A, pulum yoxdur, imkanım yoxdur, necə müayinə olunum, necə əməliyyat olunum, transplantasiyanı həyata keçirim deyən insanlar artıq icbari tibbi sığorta paketinə daxildir qaraz yer və böyrə köçürülməsi. Sadəcə olaraq müraciət etmək lazımdır və o əməliyyatdan sonra istifadə edəcəyiniz dərman var ki, o dərman belə icbari tibbi sığorta paketinə daxildir, yəni ödənişsiz şəkildə əldə edirsiniz. Bu işdə isə Azərbaycanda, Orta Asiyada, Cənubi Qafqazda, Qazaxıstanda ilk dəfə qaraciyər köçürülməsini edən həkim Mircəlal Kazimidir. Mircəlal Kazimi Mərkəzi Gömrük Hospitalının Transplantasiya Şöbəsinin rəhbəridir. Artıq icbari tibbi sığorta ilə 110-dan 120-dən yuxarı əməliyyat həyata keçirib. Təşəkkürümüzü bildirir Mircəlal Kazımı və bütün komandasına. Təşəkkürlər. Sən bilirsən burada nələr baş verir? Nə baş verdi? Küstü həyat yoldaşı. Qırğındır. Niyə? O şəkilə görə. Dedi axı. Deyirsən, niyə şəkil verir? Elə bilir, valla, Mamet müəllim idi adı. Ay, Mamet bəy. Səs atın. Tamam. Baxın, baxın. Bir oranı oxumuram. Bir dənə bunu oxu, bax. Şəxsi yazışma təbii ki, oxuyası deyil, bir cümlə. Ay, sən də edirsən. Demək, valla xəbər yox idi bizim redaktorımız. O şəkili verdi, mənə söylədi. Mən də düşündüm ki, siz hər bir məsələdə... Fikirləşirsiniz ki, müasir adamdır yəqin də. Yox, hər bir məsələdə sizin yanınızda bir kişi kimi, bir həyat yoldaş kimi gücü ilə dayandı. Və sizin bir oğlunuz var. Sizin bayaq söylədiyiniz kimi bir keçmişiniz var. O insanı, keçmiş həyat yoldaşınızı dammaq, oğlunuzu dammaq deməkdir ki... İndi o da müğənnə olsaydı yoldaşın. Anlayardı. Yox, elə demirəm. O müğənnə olsaydı, siz onun ayrıldığı həyat yoldaşını ora göstərsəydiniz, mən onu başa düşərdim. Düşərdiniz? Hə. Çünki məndən əvvəl... Küsməz. Sizi hava limanda qarşılayacaq? Nə sonra yox. Bu ailə də belə dağıldı. Ya, ya, ya. Dağılmaz bu ailə, Mamet bəy. Bu ailə də belə dağıldı. Mamet qardaş, sən böyük ürəyə sahibsən, bilirəm. Və bilirəm ki, heç nə olmayacaq. Özdə bir dəqiqə. Mamet bəy, mən hər zaman bəylərin tərəmini deyəm. Almışsan gözəl xanımı. Bir dənə çay da süzmürsən. Yaxşı, onu güzə eləyirsən, Mamet bəy. Onu əla eləyirsən. Amma bu xanımın qədrini bilmək lazımdır. O xanım da sizi qoymalıdır belə. Belə-belə. Bir dənə umumi planda verin sənə. Başına dönməli. Belə başınıza fırlanma. Çox dönməyin, gecələnirsən. Valla başınıza fırlanmalıdır. Hə, o şəkili də yayımladıq. YouTube-da var əslində o. Bəli. O mənim ailəm haqqında, atam, anam haqqında elə ATV televiziyasının bir layihəsi var idi. Bəli, orada sujet olur. Mənim həyatda ən böyük arzum idi ki, mən bütün problemləri qurtardıqdan sonra ailəmiz haqqında, həyatım haqqında mini film çəkdirim. Mən onlar buradan təşəkkür edeyim, həm ATV kanalına, həm onu mənim üçün edən xanıma, Nanə xanıma. Nanə Ağamaliyeva. Təşəkkür edirəm ki, o mənə təmənnasız, mənim elə bir ekstrasensdir bu kişinin qızı. Mənim ən böyük arzumu o özdə hansı kanalda elədi? Ən baxımlı kanalda, ən yüksək səviyyədə. Ulduz oldun verilişində eləmişdi, yoxsa hansında? ATV kanalında Nainə xanım verilişində, onu da hər adamı da ora çağırmırlar. O, bəli. Yəni, mən, məsələn, onun üstündə hətta həyat yoldaşım deyilsə, o verilişi oradan sildirtdir, ya mən, ya o veriliş. Demə, danışma. Mən nə, onu demirəm. Danışma, yaxşı qoyun vəziyyət deyirəm, bax, ayrılacaqsın səbəbkər biz olacaq. Mən ona başa salaram ki, o veriliş mənim üçün indiyənə qədər bütün həyatım boyu olan verilişlərin içində Nani xanımı özü də bilmədən bir gün açıb deyirəm bunu. Ən dəyərli veriliş ona görə olub ki, o mənə... Film kimi. O mən pul ayırırdım kənara ki, özümə gələcəkdə bir film çəkdirərəm.
o məni bir, yəni bir şeysiz, təmənnasız, hansı səviyyədə, ən yüksək səviyyədə ssenari gedişat necə sıfırdan axıra qədər, mənim uşaq vaxtımdan axıra qədər atamı necə düzgün təqdim eləmək, ailəmizin ziyalılığı, qardaşım haqqında, bacım haqqında, mənim bu günə necə gəlib, hansı çətin, əzablı yollardan Aysel xan. Onu necə, elə bil sanki bizlə o kənddə yaşayıb, onu yaradan o heyət. Mən o cür dəyərli bir verilişi... Bizim Aytaç da yəqin ki, onu yazanlardan... Yazanlardan, o zaman sona ilə işləyirdi, sonra Bayramova ilə işləyirdi. Və həmin vaxtı ən çətin, necə ki, sənin üstünə gəlirdilər mənə görə, Nanə xanıma da təziklər var idi, böyük təziklər var idi. O qızın əzimliyi və buradan təşəkkür edirəm. Mən öyrəndim kimlər edib onu. Sona Bayramova ilə Könül xanım edib. Hər ikisini də salamlayıram. Hər ikisi də çox dəyərli redaktordular. Ona görə o mənim keçmişimdir. Buradan həyat yoldaşıma deyirəm ki, o mənim ən böyük arzum olub ki, mənim haqqımda mini bir film. Onu da hər müğənniyə eləmirlər. Mahmet bəy, normaldır. Bir kişi olaraq agresiya bildirə bilər. Amma bu əsla sizdən... Yox, böyüdülə də bilər. Böyüdülməməlidir. Getməyəm. Getməyəm, qalın burada. Mənim böyüdülə də bilər. Namiq bəyə, Namiq bəyə, haranı oxuyursunuz, oranı niyə oxuyursunuz? Bayaqdan deyir ki, tort gətirmişəm, niyə suallar mənə göstərmişsiniz? Ay, bələm, mən o bəy olaraqdan, kimisə evinə girəndə onu özüm aparıram. Defrezada görə deyilim. Gəl bu bəylərdən soruşaq. Mənim də kimsə, erişimə gələndə, nəsə gətirəndə deyilmiş. Elə onu deyəcəkdim. Ama tamamlanmamışdan öncə istəyirəm bir söz deyəm. Namiq bəy. Sizdən başlayıram. Namiq bəy. Sizdən başlayıram, xahiş edirəm. Ha, nə? Mahmet bəyin yerində siz olsaydınız, bugünkü situasiya burada sizin xanınızın başına gəlsəydi, mən istəyirəm doğru dürüst siz də çox düzgün danışan aparırsınız. Tamam. Necə qəbul edərdiniz? Mən deyim. Necə reaksiyası? Şəkilin deyilməsi önəmli deyil, Afət xanımın verdi reaksiyası önəmlidir. Axı o heç bir reaksiyaya vermədi onu. Baxın, mən bir dənə söz deyim. Yox, mən reaksiyaya verdim, dedim onu verməyin, ona qədər dediniz, getdi. Yəni, başqa mənada vermədi. Hədə, başqa mənada bir reaksiyaya vermədi. Bu vəziyyətdə Mahmet bəy agresiyasını normal qarşılayıram. Yox, yox, mən normal qarşılayıram. Qardaş, bu mənim fikrimdir. Axı, şəkili siz agresiyasını normal qarşılayıram. Hətta buna görə sizlə çobutda danışma bilər. Hətta inciyə də bilər, küsə də bilər, amma bu əsla ayrılığa səbəb ola bilər. Bir şey gələ ayrılığa olur səndən. Sən necə qarşılayardın? Nə? Necə reaksiya verərdiniz? Sən mən bilmirsən, mən necə qarşılayardın? Sən elə, o da, hə, hə, o da. Deyək, deyək, ailəm dəysin bir-birinə. Ona görə normal Azərbaycanlı kişisi. Siz belə xoş xatirələr danışmadınız ki, ay, mən... Baxın, görün nə deyir, Əli bəy görün nə deyir. Mən qəbul elərdim, yəni, bir çətin də olsa qəbul elərdim, amma çalışardım ki, növbəti iferlərdə belə bir də təkrar olmaz. Ən yaxşısın əli dedi. Olmamaq üçün mən deyəsəm onda o verilişi sildirəcəm YouTube-da. O verilişi, ya sildirəm. Mən eyniyim. Sildirmə, sadəcə getdiyim verilişlərdə öncədən. Mən bilmədim axı siz verəcəksiniz, valla mən bilmədim. O elə bilir ki, mən eləmişəm. Yox, yox, valla elə eləmişəm. Allah haqqı mənim xəbərim. And olsun deyirəm, elə şey yoxdur. Mən verilişdə, Zahir Kəmanın verilişində yoldaşımla qızım qonaqda o Təbrizdən gələndə gözü görməyən qızdır. Qonaq kimi gətmişdi ora, Zəhra, Zəhra Fəhdini salam bilirəm anasında. Getmişdi, bir dəfə gördüm, mənim arıva uşağım iferdədir. Qardaş, nə olub, hə, salam, siz plancasını yollaşırsınız. Bir dəfə gördüm, qızım orada oturub, xanımla danışırlar. Bir dəfə gördüm, heç deyə, ailə çıxdı əldən. Qardaş, bu nə olub? Zahur bəy, yeri düşmüşkən Əli bəy çox gözəl nüansa toxundu. Oxu bəyək dedim, bir nəfəri bağışlamaram ki, ona nə məsələdir. Məsələn, mənim yaxın ətrafıma danışıb ki, güya oğlum məni danışdırmır. Qoy, buradan açım deyim də mən. Çünki o adamlar da inanıb o sözə, əlinin sözünü, həmin sizin həmkarınız Zahur, mənə soruşdu ki, oğlunun şəklinə baxa bilərəm. O da o vaxt görmüşdü bizdə Ayzarı çəkiləndə. Sonra götürdü, verdi. Götürdü, fərə verəndə. Mən xahiş elədim ki, vermə. O verdi, sonra dedim, yaxşı ki, fərə verdi. Niyə? O bütün söz söhbəti kəsdi kökündən. Mənim oğlum ondan ötürü mənlə dalaşdı. Mən buradan etiraf edirəm. Elə veriliş gedə-gedə mənə da dalaşdı da. Yəni, dedi ki, bu lazım deyildi də. Yəni, sən niyə məni bu duruma salırsan? Axı, sən bilirsən ki, mən efir sevən adam deyiləm. Mən ona sonra başa saldım ki, bəlkə də yanlış da bir naxışdı. Bu mənim xeyrimə hesablandı. Bəzən ziyanınızı olan... Dedi, nə məsələdir? Çünki bugün bizim də aramızda söhbət gəzir ki, həyat yoldaşından ayrılıb. Bu məsələlərdə bir də o subut edir ki, biz ayrılmamışıq, bu bir. İndi burada mənim oğlumla bağlı... Mən SMS-i belə oxudum. Oğlumla bağlı məsələdə də, Zahur bəy, həmin o adam ki, kimlərə Rusiya zəng edib, mənim yaxın ətrafıma demişdi ki,
oğlu afətdən, afətin oğlundan xəbəri yoxdur. Buna qədər demişdi. Mən də onun necə üstü açıldı. Həmin adamların yanında oğlumla görüntülü danışanda gördüm, onlar bir-birinin üzünə ər-arvat. Qəribə baxdılar. Dedi, siz oğlunuzla danışdınız. Dedim, bu deyə oğlum. O şoka düşdü, mənə ondaşdı, dedi ki, Bəs belə bir söhbət var. Ondan sonra mən həyat yoldaşıma danışdım ki, buna burada biz aydınlıq gətirdik. Bəli. Afət xanımın oğlu ilə də, həyat yoldaşı ilə də münasibətləri çox əladır. Bundan sonra necə başqa ağla sığmayan iftiradır. Çox qısa fasilədən sonra Aşıq Namiq ilə də cümləni tamamlayacaq və yeni ifalarla. Uçma səyyar könlüm qürbət ellərə, qafalı dostlarım var Gədəbəydə. Şeydə bülbül nəğmə deyər güllərə, qonmaz gül üstünə xar Gədəbəydə. Yaşıl meşələri çağırır gəl gəl, istər apreldə gəl, istər mayda gəl. Dostum, xətrin istəyirsə, vallah yayda gəl, taparsan quzeydə, qar Gədəbəydə. Foladam vəfasız yarı neylərəm, simsiz kamançanı tarı neylərəm, qürbət eldə gen məzarı neylərəm, qazdır məzarımı qar Gədəbəydə. Dağların qocası var Gədəbəydə. Yadıma düşüb mən də deyirəm, düşmənə bir də Gədəbəydə. Yenə yadıma düşüb mən də deyirəm, düşmənə bir də Gədəbəydə. Bir qarış torpaq yada verməyir, bir qarış torpaq yada verməyir. Gədəbəydilər.
dağa attılar başını, darda koymaz Azer kardeşini. Bunu da götürün buradan uşaqlar. Bunu koyun bura. Zahir, mən istedim ki, mən dəyər qardaşım. Efirə gəlirlər aşıqların çoxu da. Sizin efirdə də, digər verişlərdə də, ruhani döndərməsi, yanıq kərəmi, nə bilim, belə bu, ancaq bu, bu mahalları oxuyurlar. Mən bu ifə elədiyim mahanı ovşarı havasıdır. Klasik aşıq havalarından biridir. Sonra oxudu, ifə elədiyim mahanı da Bəhri Divanidir. Gəl gedək söhbət edəyim mehribanın bir saat qoy gəlsin öz yerimə xaniman bir saat bax bunu oxu Hafiz səndə yaxşı anlar ona görə həm də bir istədim ki bir Gədəbəyli olaraqdan bir düşmənə bir dərddir Gədəbəylər oxuyum ki qo düz elədin qardaş buyurun əyləşin və buradan da dünən demək gördüm ki ay uzaqdan Mətanət xanım Əsədova oturub gəldim yaxınlaşdım öptüm onu deyirəm ki qız mən səni çox istəyirəm bu da birdən-birə kimsə onu qucaqladı, adam riski baxır. Bay, məni gördü, durdu, qucaqlaşdı, öpüşdük. Mən doğrudan da dəyərli sənətkardır, Mətanət xanım. Gözəl səsi var, gözəl sənəti var, i̇fa gözəl xanımdır. Əlbəttə, möhtəşəm ifa etdi. Necə ifa etdi? Mən Mətanət xanımın özünə də dedim orada. Mənim üçün Azərbaycan səhnəsində birinci zirvə Zeynəb xanım Xanlarovadır. 2-3-4 sənətkar var ki, onlar oxuyanda mən yağım da daşsa, efirin qabağından çəkir. Sonra gəlir Agün Bayramovadır, sonra Mətanət Əsədova, Fədaya Laçın. Mən bu 4 səsdən ayrıla bilmirəm, doya bilmirəm. Kişilərdən yoxdur olan bəylərdən. İbrahim tatlı səs. Mən burada oturmuşdum, Afət xanım yanında, Mətanət xanım da orada. Özüm qaçdım, getdim, öptüm onu. Dedim ki, Mətanət xanım, mən şəxsən səsbəm fanadıyam. Dedi, görmürəm. Dedim, necə deyirmə? O canlı əfsanədir. Orada deyirəm ki, Mətanət xanım, elə burada, yeni televizyonda. Deyirəm ki, səsbəm fanadıyam, Allah sənə. Canlı əfsanə. Onda ikiniz də bir anda alo deyə bilərsiniz. Alo, alo, canlı əfsanə yəqin gəlir. Alo. Mənə şərəf olar. Səs uzaqdan gəlir, dostlar. Mətanət xanım, sabahınız xeyir olsun. Alo. Alo. Mətanət xanım, o televizorun səsini alın. Hətta söndürün. Alo. Sabahınız xeyirli olsun. Can. Sabahınız xeyir. O televizoru söndürün, bizi dinleyin ancaq. Azal, sənin səsin Dani Bastok'dan gəlir, biraz EFO'da gəlir, EFO. EFO'a baxmayın da, ona görə deyirəm. Mən EFO'a, ona EFO'a baxmırım. Hə, tamam. Mən səsim təkrar gəlir, EFO'a. Gəlin yenidən qoşun, zəhmət olmasa. Tamam, indi necə işidirsiniz bizə? Alo. Necə işidirsiniz bizə? Şey olub, EFO verir artıq. Bu bağlantını yeniləyək. Orada alim, yenidən bağlantı edərik, tamam.
Mən istədim Mətənə xanım da dünən, çünki mən gördüm Əli bəylə Afət xanımın Mətənə xanımı ürək sözlərini eşitdim belə. Mənim gözüm belə gəzir axı ki, sabah verilişdə qonaq. Əli bəy nə vaxtsa mahnı vermək şəraitiniz yaranıb mı? Dedi. Mətənə xanımla nüferlərə çıxmışam o zaman. Yox. Yeni gələndə Azərbaycanda. Pulla idi, yoxsa pulsuz idi onda? Mən xoşladığım, yaxşısa mən üçün Afət xanım məni tanıyır, yaxşı tanıyır. Pul ikinci dərəcədədir. Ola bilər müğənni sənəti olmaz, pul o qədər verər, bu verməz mi? Müğənni ola bilər, 10 min manat bir mahnıya verər, vermərəm, müğənni də uğrar, sevərək pay verərəm. Mətənət xanım o ifaçılar. Bəli. Onda zəhmət olmaz, Mətənət xanım bizim verişə zəngir, bir dənə də pay verin. Onda alo deyək bir daha, alo. Ay, can. Canın şirin, can, ay Mətənət xanım. Can. Necəsiz? Səbanız xeyr olsun. Bax, belə kəsilən qurbanlarınız hasil olsun, dualarınız qəbul olsun, imanları kamil olsun, bütün zəvvarların, bütün, necə deyim, namaz qılan bacı qardaşlarımız, müsəlman xalqımız. Ora gələn qonaqlarınızı gördüm, çox sevindim. Əvvəla, bizim qızımız neçə vaxtı yox idi burada. Can. Afət xanım, xoş gəlir. Can, sağ ol Mətənət xanım. Şəfa gətirir. Mənə şərəfdir, siz zəng eləmişsiniz. Mən onun ilk öncə mamasını çox istəyirəm. Bu dünyada olmasa da, mənim üçün analar ölmüş. Analar yaşayır. Allah rəhmət eləsin. Allah onun anasına rəhmət eləsin. Anasının rəhmətliyi çox gözəl həzin səsi var idi. Çox mədəni insan olub. Onun haqqında az çox məlumatım var. Və mən də biləm ki, onun sevdiyi, seçdiyi səslərdən biri də deyilənə görə mən olmuşam. Arzusu idi. Allah onun ruhunu şad eləsin. Torpağı sana Allah Afət xanımın ömür versin. Allah ona gözəl can sağlığı versin, balasını bir ortalığa çıxartsın. Və mən o qız ağlayanda bayaqları pis oldum. Mən də çox təklənmişəm. Mən bu dünyada özümü tanıyıb ayağımın üstündə durandan heç bir insanın köməkliyi olmadan tək başına vuruşmuşam. Tək başına. Üzümə çox gülüb can deyənlər olub, təm tək ancaq. Hamı ilə özüm baş aparmışam, indiyə qədər də belədir. Mən o qıza hər zaman kənardan baxmışam. Demişəm ki, halaldır da bu qız. Bu qızın mən nəyini bəyənirəm? Bu qızın çox gözəl qəlbi var, kövrəkdir. Və burdan onun yoldaşını mən tanımıram. Allah o qardaşa can sağlığı versin. O ki, çox qalmaqallı önəmlərdə, o belə haylı-küylü, səsli günlərdə ki, o qızı qənədinin altına çəkib, ona həm qardaş, həm ata, həm yiyə, həm baş yoldaşı kimi onun arxasında durdu. Allah ona can sağlığı versin. Heç zaman qadın tək olmasın. Təklik çox pisdir. O qız danışanda da mən pis oluram. Doyunca o da ana görməyib. Doyunca da o dincəlməyib. Da bütün günü qız məclislərdədir. O qız demir, mən müğənniyəm. Ay, mənim səsim belədir. Mən xalq artisti olacağım. Mən belə heç birindən, hamısından kənardır. Amma onun həzin səsi var. Əsas odur ki, xaric oxumur. Əsas odur ki, onun heç kimdən işi yoxdur. Deyir, dəymə mənə, dəyməyim sənə. Düz danışır. Nə var dilindədir, aranjuman eləmir. Kimisə arxasıca danışmır, düz alnının ortasına deyir. Ona görə mən ona hörmətim var, çox istəyirəm. Onun o gözəl gözləri ağlamasın. Mən hələ onunla duetdə oxuyacam. Necə ki, sənin yoldaşın, sənin arxandadır. Elə bil ki, mən də onun bir bacısıyam. Sənin də bacınam, mən də sənin yanındayam. Sən neçə vaxtı burada yoxsan, sən Azərbaycan xalqından, elindən, obandan heç vaxt didərgin düşməyəsən, hər zaman burada da olasan, orada da olasan. Nə qədər bir insanın axar suyunun qarşısını kəsərsə, hansısa bir necə deyim, insanlıqdan kənar olanlar. Mən heç kimə söz atmıram, amma ümumiyyətlə həyatın qayda qanundan gedir. O hara getsə, o bulağın suyu axacaq. Afətə burada imkan verilməsə də afət, maşallah, maşallah. Azərbaycanda heç kimin o qədər toyu yoxdur. Heç kimə o qədər, necə deyim, ehtiyac yoxdur, amma o qız hara gedir? Niyə? Dürüstlüklə, düzgünlüklə. Heç kimin heç malında da gözü yoxdur. Heç kimin heç nəyində də gözü yoxdur. Mən o qızı ona görə çox istəyirəm. Nə var odur? Onun gözəl gözləri, özü onun cavan-cavan pöhlələnən vaxtın at mənim gəncliyimi oxşuyur. Gözümüz, qaşımız. Bu yaxında sənə aid, özümə aid, qəşəh mahdi yazılacaq, Ali yazılacaq, görüntəki bax. Mən orada bizim gözəl saz, Mətənət xanım, salamlayıram. Orada Ali'ni salamlayıram. O gözəl bizim Aytacımızı salamlayıram. Aysel'ini salamlayıram. Aysel'in Aytacın adını hamı qarışdırır. Sizin kollektivi çox sevirəm. Var olasınız, Mətənət xanım. Biz də sizi çox sevirik.
Təşəkkürümüzü bildiririk. Bilmirəm, baxdınız ya baxmadınız. Əli bəy də, Afət xanım da sizin haqqınızda burada sözlər söylədilər. Və Mətanət xanım, səsim gedir. Bəli, bəli. Səsim eşidir. Bəli, bəli. Mənim niyə kövrəldim yenə? Rəhmətli anamın arzusu deyirdi, ölmüş sağ qalsam. Mətanət xanım oxuyar bacımın toyunda. Oxuyan kimi deyirdi ki, bax, iki müğənni deyirdi, kişilərdən Baloğlan Əşrəfov arzusuydu, xanımlardan Mətanət Əsədova deyirdi, qızımın toyunda, mənim balaca bacımın toyunda deyirdi, ölməyib sağ qalsam. Kimi sən istəyirsən deyir, gətir, amma deyir, o iki müğənnidir, mənim üçün çağırarsan. Və qismət olmadı. Qismət olmadı. Allah rəhmət eləsin. Afət xanım, bu çətin anlarınızda heç ananız yuxunuza gəlibmi? Görürsünüzmü yuxularda? Yanınızda olsaydı nə deyərdi sizə? Danışa bilməyəcəm. O cəsarət tabi o sözü. İndi bəzi bugünkü dövrdə də, çünki bəzi insanlar kimsə dostudur. Gələ eləyirəm mən ən çox, yəni ki, bizim hamımızı uşaq qoydu, getdilər. Yük mənim üzərimə düşdü. Yük düşdü mənim üzərimə, yəni. Danışa bilmirəm, üzürlü saysın tamaşaçılar, səhər-səhər. Hamısının yükü mənim çinimdə qaldı. Mən tək qaldım. Can. Və heç... Belə deyim, hamısını çox istəyirəm, qardaşım, bacım, onlar mənim elə biləm övladımdır, qardaşım elə biləm oğlumdur, bacım elə biləm qızımdır. Yəni, mənim birinci həmişə vəzifəm bu olub ki, onları mən bir tərəfə çıxarım, ondan sonra özüm ailə qurum. Şükür, qardaşımın da gözəl ailəsi oldu, bacımın da gözəl ailəsi, hal-hazırda bizə baxır, Münxenindən baxırlar, Almaniyadan. Bəli. Salamlayır sizi. Amma oğlumla da biz bir böyüdük. Mənim oğlumun bir yaşında mənim 18 yaşım var idi. O böyüdükcə mən də böyüdüm. Biz bir yerdə elə günlər keçirdik. Yəni, yemək də tapmadıq yeməyə. Çox çətin günlərimiz oldu. İndi də bir siz zarur, kaş ki o günlərim olardı. Nə mən də deyirəm? Sən demə, bu günlərin də ayrı dərdi olur. İnsanı rahat buraxmırlar. Mən heç kimdən mənim işim yoxdur. Mətanət xanım dedi, ona görə belə pis təsir elədi mənə ki, doğrudan mənim valla heç kimdən işim yoxdur. Mən evimdə otururam, başlayırlar məni qıcıqlandırıcı sözlər. Mən bir dənə bu işlərdə çatmayan cəhətim, mən o şeylərə baş qoşuram. Baş qoşmasaydım, o şeylər qarşıdakına daha da qıcıq verib, daha da onu yandırardı onları. Onu yox, onları. Provokasyon, mən bunları bilməmişəm. Mən bir saf ailədə, ziyalı ailədə böyümüşəm. Atam müəllim, anam müəllim, özüm müəllimə. Biz bu tərbiyədə böyümüşük və bugünkü gün özümə kənardan baxıram. Mən tanımaq istəyən mənim bacımı görsələr, biləcəklər ki, mən o afət olmuşam. Mən belə olmamışam. Kimlə, onunla dava, bununla dava o adam... Məcbur eləyiblər. Məcbur, mərdi qovurlar, namərd eləyirlər də. Yəni, bir tərəfdən deyirəm, bəlkə belə olmaq yaxşıdır. Haradasa müəyyən o biri qüvvələr də çəkilir. Artıq bəzilər baxır, üstümə gəlmirlər. Və burada bir söz deyəcəm, mən vaxtda daralır, təyyarəyə gecikirəm. Bir bunu deyəcəm, valla, o çox gülən, çox dərdi var. Bugün xoşbəxtəm, həqiqi xoşbəxtəm. Amma mən bu vaxta qədər, 45 yaşıma qədər mən gəncliyimi yaşamadım. Mənim gəncliyim boş getdi. Yaşamadım, yəni o ikinci dəfə insana verilmir. Mən birdən bu sən mini yubka giyirəm, oğlum deyir ki, bu sənə yaşına uyğundur mu, ya yoldaşım? Deyirəm, mən o geyimləri görməmişəm, o yaşı yaşamamışam. Mən, atam rəhmətəkində mənim 16 yaşım oldu, mən 16-dan 45-ə qədər, indi belə yuvarlaq götürsək, lap 46 deyək, 30 il deyil, 30 il mən yaşamamışam. Mən yaşamamışam, yəni nə mən, özüm üçün yaşamamışam.
Mən anamın ağır xəstəliyə düçar oldu. 3 il onun müalicələri, xəstəyə baxan xəstə olar. Gecələr yatmırdım. Səhərə qədər metsestralıq öyrəndim. Səhərə qədər ona iynələr vururdum. Gedirdim, toy oxuyurdum. Toy oxuduğum yerdə ağlamaq məni tuturdu. Gəlirdim evə. Sonra onun öz tək. Kömək yox, heç yerdən kömək yox. Hay Afət xanım, ağlamayın. Bu həyatda... Bu qədər əzabdan sonra əlim çörəyə çatanda başladılar ki, bu niyə çörək qazanır da? Yəni, mən bu qədər əzab çəkmişəm. Biz elə olub yeməyə çörək tapmamışıq. O da ayıb deyil. Yəni, o çətinlikdən sonra gəlib insanı hər tərəfdən yenə... Necə deyim ki, deyər olu Səlim Xan Yağıb deyir, rəhmət deyir, desəm öldürərlər, deməsəm öldürəm. Biraz ona da istəmirəm, o şeylərə də toxunum. Əl çəksinlər məndən. Valla mənim heç kimdən işim yoxdur. Anadam, siz birazdan gedirsiniz. Bilirəm, elə getmədən öncə gedirəm, oxuyayım, sonra gedirəm. Gedirəm, eksklüzm əli yazıb mənim üçün onu. Özəl mahnıdır. Əsərdir, əsərdir. Orada YouTube-dan tapsınlar. Gedirəm mahnısını. Monitorda da verə bilirlərsə çox gözəl səviyyəli. Klipi də var onun, bir dənə hazır eləyin. Amma biz Afət xanımın çamadanını gətirmişik bura. İstəyirəm burada APAV-a da dəyişsin. O çamadanı gətirin bura. Sürücü burada. Buyurun, buyurun. Deməli, Zəlimxan Yağımın sözü var, Allah rəhmət eləsin. Bax, 10 il bundan qalıq, niyə sənlə danışmırdılar? Sualıma cavab ver, niyə? Afət xanımın gedirən mağazını hazır eləyin. Gətirin onu mənə. Bu... Allah! Bu Afət xanım. Sizin çamadanınızdır, düzdür. Moskvadakı izləyicilər bayaqdan yazır ki, gəl darıxdıq, gəlirəm, inanmırdılar, gəlməyə baxın. Gəlirəm, gəlirəm. Demə, bu diyor, ağır deyil. 23-ü keçməyib hələ, sən bax. Baxdım. Var, nə qədər var? Yox, 17 olar. Yox, yox, olmaz, heç 20 olmaz bu. 17-16. 20 olmaz. Mənim zənnim heç vaxt mənə yanıltmıyıb. 20 olmaz. 16-17, hava limanından çəkib. Aça bilər, ay, Aysel, gəl bura, görün. Yox, birdən elə bir şey olar. Bəri başdan deyim ki, donlara bükmüşəm ki, qırılmasın. Gəl, beyləyiniz, onu əy yerə. Dayan, dayan, dayan. Göstərə bilməyəsi birdən nəsə şəxsi bir şey olar. O... Birinci? Dəyən, bura qaldıraq, eməncə. Onda deməli, yüngüldür ki, qaldıra bilirsiniz. Bu sazınızı götürək. Ya, o saz bizim müqəddəsdir. Onu qırmaq o nə olar? Ay, sağ ol. Dayan. Hə, o yandan, o yandan. Tamam. Görək, Bakıdan nə yığıb aparır Afət xanım? Oy, par paltar var ki burada. Bükmüşəm ona. Aha. Bir şey olmasın. Aaa. Pal paltara büküb. Yəni bu paltardan bahalıdır qız. Bu nədir belə? Ürünü bu, aça bil, açarsan. Şamdandır. Şamdamlar. Bronzadır. Bir dəqiqə, bir dəqiqə. Yox, bu saatdır. Bu saatdır, ay, sağ ol. Necə fırlatdınız, o bəri düşdü, o yanıq. Qırılsa sən aldıracaq. Alaram, qurbandı sənə. Bu şamdandı. Açma, açma, açma. O elə upakovka. Bu şamdandı. Bu da şamdandı. Demək. Bu da. İki dənədir. Bu şamdama, bu saatdır. İki dənədir. İki şamdandı, bir saatdır da. İkisi bir yerdə 8000 manatdır mən bildiyim qədər. Yaxşı görək. Elə deyil. Necə belə görək? Demək, yalan danış. Denən elə deyil. Zahar, niyə ürəklə qurbandı deyirsən bən? 8 min özlə xərc axtarırsan. Birini qıracam da, mən qırsam. Özlə, sənə bir söz deyim. Yox, yox, qırma, yox, yox. Yox, qırmıram, qırmam. Sənə bir söz deyim, mən bunu qırsam. Yox deyə, yəni yoxdur, ikinci yoxdur. Alsam ha. Pul da yoxdur. Pul da yoxdur. Pul da qalmıyor. Pul da qalmıyor. Mən bunu qırsam. Bunun eynisini gedib alsam, gəl, Afət xanıma versəm, qəbul edəcək bu başımız. Amma biləsən. Afət xanım onun bir 10 qat artıqını mənə vermək üçün bahanə axtaracaq. Elədir. Ona görə deyirəm, qırsam qurbanda. Verməz, sındırım. İndi bunu. Aytəş xanım kömək eləyir yəqin. Yox, bir dəqiqə, bunlar nədir? Bunlar da paltardır. Yox, bunlar mənim köhnə paltarlarımdır ki, buna bükmüşəm, qırılmasın. Hə, bu, ay, aman. Aşkilərim. Eynəklər, neçə dən eynəyim var sənin? Aha. Bunların da hamısı markadır. Yox, yox, bunların qiymətlərini bəllidir də, bəllidir. Bunu gələk, desək gələk markanın adında deyək, o da olmaz, izin yoxdur ona. Demək,
Armani ilə Balenciaga Zaura baxır. Ay, deyilmə, deyilmə. Zaura baxır, ona görə deyirəm. Gəl bura, gəl bura. Bax, sənə bir söz deyim. Düzün deyəcəm. Sənə hər zaman, demirəm, gətirib cibinə pul qoymuşam, yox. Bir aparıcı kimi efirdən dəstəyimi əsirgəməmişəm. Bəli. Amma bugün, bax bugün, bugün sənə qarşı bir aqressiyam var idi. Oradan? Valla, tam səmimi söyləyəcəm. Bugün bir aqressiyam var idi. Amma bütün danışıqlarından, bütün açıqlamalarından səni əvvəlkindən daha çox istədim. Və söz verirəm sənə, hər zaman nə qədər ki mənim gücüm çatacaq efirdəyəm, gücüm çərçivəsində yanındayam. Çox sağ ol, Zahir bəy. Uğurlarım bol olsun. Özün də bilmədən bu gün elə bir məsələ etdin ki, sən mənim o mahnımı verməklə. Çünki bir neçə gün öncə söhbət düşmüşdü ki, qadağada da o mahnı. Mən hiç istəmədim də sən onu verəsən, niyə? Düşündüm ki, mənim bir bilmədiyim var, necə elə bu qədər də olmaz, amma sən... Özün də bilmədən. Gedirəm mağnısın. Allah elədi, sən qəlbinə sağlık. Var olasan, gedirəm, uğurların gedirəm. Bol olsun. Ali Pol Meher, bayaq təşəkkürlər. Bayaq Mətanət xanım, dəyərli sənətkarımız deyir ki, toyları çoxdur. Çamadanı niyə yaparmıydınız? Çamadanı bax, qoluna elə çamadanla bərabər yola salarıq buradan. Toyların çox olsun, ruzun da bol olsun. Var olun. Bu, hansısa etdiyin əməllərə görə mükafat mən da Allah sana alırsa. Xalqımızın qarşısında baş əyirəm. Deyirlər, qadın ələxsus ana baş əyməz, amma aslanın erkəyə dişisi olmaz. Mən baş əyirəm ki, siz məni ayaqda saxladınız, uymadınız o provokasiyalara, mənə qarşı olan böhtanlara. Heç vaxta inanmadılar, mənə etimad göstərdim. Gedirəm, mahnısı səslənsin, buyurun. Gedirəm, gedirəm, daha mən gedirəm. Gedirəm, gedirəm, səni tərk edirəm. Qərara gəlmişəm, belə ayrılığı. Özüm öz evimi yıxıram, gedirəm. Ürəyim səni çox sevirəm, həyatım səni çox sevirəm. Vəfasız deyiləm, görürəm, bu yolun sonu yox, gedirəm. Gedirəm ki bu sevgim əsən yerlərə qalsın, danışan dillərə qalsın. Bilirəm sənsiz üzüm gülməyəcək, bu dərin dərdi bir kəs bilməyəcək. Mən qalacam bir də qəmli gecələ, hansı əl göz yaşımı silməyəcək, hansı əl göz yaşımı silməyəcək. Vəfasız deyiləm, görürəm, bu yolun sonu yox, gedirəm. Gedirəm ki bu sevgim əsən yerlərə qalsın, danışan dillərə qalsın. Bilirəm sənsiz üzüm gülməyəcək, bu dərin dərdi bir kəs bilməyəcək. Mən qalacam bir də qəmli gecələ, hansı əl göz yaşımı silməyəcək, hansı əl göz yaşımı silməyəcək. Vəfasız deyiləm, görürəm, bu yolun sonu yox, gedirəm. Gedirəm ki bu sevgim əsən yerlərə qalsın, danışan dillərə qalsın.
göz yaşımı silmeyecek? Hansı el göz yaşımı silmeyecek? Gedirem, gedirem. Demek Afet Hanım saat 1 tamamda havalimanında olmalı. Çünkü 15.00'da, yani 3 tamamda uçur. Bəli, icazə verirsiniz. Mən üzr istəyirəm izləyicilərdən sizdən. Ona görə biraz rahat oturduq. Və mən bu verilişin yaradıcı heyətinə, Aysel xanım, sizə çox təşəkkür edirəm. Efirdən də həyatda çox gözəlsiniz. Çox sağ olun. Zahar bəy, siz illərin peşəkar aparıcısınız. Çox sağ olun. İndi reklam arası baxdım, hər yerdə səni deyilir. İcazə verirsiniz. Bəli. Afət həqiqətən özü də işsin. İncəsi, bu neçə İlmindən öncə də mənə qara kampaniyalar var idi, belə deyək ki, başlayanda hər zaman yeganə insan olur ki, mənə orada müdafiə edilən bir kişi cəsinə, yəni bəzi iki dostlarım var ki, bəzi xanımlar var da, bir çoxlar. Məni yığırdılar ki, nə inirsən, o postu paylaşıb, filan deyirdim, yox, insan daha gündə qanlı. Dəstək olduğum insanlar var, inansan, heç reaksiya bildirməyəm, amma Afət orada bir kişi qızı kimi. Əli də bizim ailənin üzvüdür, mənim həyat yoldaşımın yaxın dostudur, xanımını bir daha buradan salamlayıram. İş birliyimizdə sizi verişdən sonra elə bilirəm ki, daha uğurlu olacaq. Namiki də inşallah ki, deyəsən, Moskva aparacaq, Moskva. Moskva görəsən. Çünki ansambolumda çoxsa sintizator, Hacı Zavur salamlayıram, Gədəbəylidir. Ondan orada bizim uşaqların çoxu Gədəbəydən, deyirəm, elə sən də gəl, o birilər yerində qalmaq şərtiyyə. Demək, buradan istəyirəm Mamet bəyə söyləyəm ki, Mamet qardaş, ümumiyyətlə, tərəf tutmaq məsələsində mən sizin tərəfəm. Səhv edirsən. Hə, sizin tərəfəm. Əsəbləşməyinizdə, agresiv yazmağınız da normaldır. Deyil. İndi mənə bir şərt qoydu, onu da açım deyim. Dedi, bir də belə bir şey olsa, elə mümkün olmayacaq. Boşayacam səni. Hə, yəni mümkün olmayacaq. Mən deyim, bax, Mamet bəy, mən efirdən sizə xatir söz verirəm. Bir də heç bir verilişimizdə o şəkili paylaşmarıq. Mən söz verirəm sizə. Mən sizi şəxsi tanımıram, amma olan hadisələrdən, olan hadisələrdən gördüyüm qədər sözün əsl mənasında cəsarətli kişisiz və xanımızın yanında sıba, buna görə də alqışlıram sizi və ayın 20-si həyat yoldaşınızdan bərabər gözləyirəm sizə. Bərabər gəlin doğum günümə, orada da şəxsi tanışdığımız olsun. Afət xanıma yola salırıq alqışlarla. Yolunuz açıq olsun, sağ salamat gedin. Qaytanasın məni dünya dəli divanə kimi, qalacaqsan mənə sən bir şirin əfsanə kimi. Ürəyim sən çox sevirəm, həyatım sən çox sevirəm. Demək istəyir, mənim mahnımdır, onun tərifini gözləyir. Bəli. Ali bəy, sizin mahnınızdır da. Özü belə bir. Abisə, mən bunu yaşamışam axı. Siz bilirsiniz, mən nə haldayam. Nə, ged... Bu mahnını yazanda nə haldaydınız? Gedirdiniz, evdən qovmuşdular. Bilirsən, deyə bilmirsən nə haldasan. Niyə? Qəribə bir haldı o hal. Haradan hara gedirdiniz? Kimin həyatından çıxıb gedirdiniz? Yox. Və yaxud da kimin həyatına getmək üçün bir yola çıxdınız? Biz gedirdik Afət xanımdan bələ Krasnoyarskiyə toya. Bəli. Afət xanım da çox toylara görəsə yuxusu çox oldu. Dedim, yatdı. Yatdı, mən də telefonda yavaş-yavaş başladım bu mahnını yazmağa. Yazdım və xoş deyirdi bu temanı, hə, xoş deyirdi. Dedi, Əli, mən o İranın 40 il bundan öncə məhəsli haidə tipdə mahnılar xoş deyirəm. Bu mahnıda musiqisi mənim deyil, sözləri mənimdir. O musiqin üstündə bu sözləri yazdım və çatdıq ora, dedim, nə xəbər, nə edirsən? Dedim, heç nə, mahnı hazırdır. Dedi, yalan deyirsən, valla. Dedim, həqiqətən hazırdır. Heç nə. Ondan sonra bu mahnı mən də Afət xanımın ad gününə aranjmanı, aləti, sözün komplet hədiyə elədim. Ali bəy, xanım həmkarlarınızla belə uzaq yola çıxırsınız, duetlər oxuyursunuz, evdə qısqanmırlar? Yox, mənim yoldaşım ümumiyyətlə həm Şəbnəm xanım, həm Afət xanımın səmimi dostu. Yaxşı münasibətləri var. Qəşəb münasibətləri. Ən ağıllı qadın həmişə onlarla dost olur da, yəni ətrafındakı kişisinin ətrafındakı qadın. O misal pis misalıydı, deməzdin gərək. Düşmənləri ilə dost olar. Dost, əlbəttə ki, o nə üçün? Düşmən deyil axı. Düşmən mənasında demirəm, yox, mən ora yozmadım. Ailəvi dostu. Xanımlar adətən bəylərinin ətrafında olan iş yoldaşlarıdırsa bunu, səmmi dostu, onunla dost olur ki,
Mənim nəzarətimdə sən burada qal. Dost olmasa da nəzarətdə olur. Siz narahat olmayın, Aysel xanım. Ay Namiq bəy, bu məsələlərdən uzaqsınız da. Qısqananınız yox. Kim deyir, yoxdur ki. Müzyon var. Yəni, yoxdur ki. Kim? Evli deyirsən, mən boşduran adamım ki. Mənim də həyatımda bir hansısa bir xanım olar, bir dostum olar. Bunun təqiq Allah məxsusdur. Sevəni ola bilər. Deyəm, bir dəqiqə. O xanımdan ailə qurmaq fikriniz yoxdur? Yox, yox, yox. Ailə qurmaq fikrim yoxdur. Amma sadəcə olaraq dostumuz var. Hər kəsin həyatında bir çox istədiyi bir xanım olmalıdır ki. Yəni, tembolu mən ən xüsusda hacı adamım mən də. İndi də qabaqçı kimi hansısa bir səfirlə edəsi deyiləm ki. Yəni, bir insanın bir həyatında bir adam olur, o da bir dini qayda ilə bir hansı ki bir münasibət. Yaxşı, bir söz deyim. Eşmişdim o iddialara görə daha doğrusu. Balkanın sözü. Balkanın sözü iddialara görə. Deyir, o həyatımızdakı olan xanım həkimdir özdə. Bəli. Düz deyir. İndi başa düşmə, evlənməyə qız tapsaz ondan ayrılıb evlənəcəksin. Yox, niyə ki, yəni, yox. Yəni, mən atam, anam da tanıyır o xanımı. Bəs niyə ailə qurmursunuz? Yox, indi ailə qurmaq ayrıdır. Başa düşmə. Yəni, indi mən ailə quracağım xanım subay xanım olmalıdır, subay. Bu yaxşı örnək deyil mi axı? Niyə ki? Sən evlənmişsən, boşanmışsan, 17 yaşında qızın var, qardaş sən... 2-10 dəfə də evlənə bilər, o 2... Yəni o 2 üçün... Ay Namiq bəy. Bəli. O xanım baxır ha, ayrılacaq indi sizdə. Niyə ayrılır ki? Ayrılırsa dünənin ayrılsın. Siz nəsə başa düşdürüz, əziz tamaşaçılar? Nəsə baş verir? Yox, tamaşaçılar başa düşür, mən deyirəm ki... Mən xanıma da, hansı ki mənim həyatıma gələndə deyirəm ki, mən hazır gev gələndən sonra ümumiyyətcə bu əylən, hər şeydə mən o kəbəni təvab eləndə deyirəm ki, bu nə ki, haram işlər var, bunlardan mən uzağım. Bu xanım da özü mənə hansı ki yaxınlaşanda bir şeylə, deyirəm ki, bax, mən bu şeylərlə... Və sən bundan sonra evlənmək haqqında düşünmə. Düşün, niyə? De bu danışıqlarından sonra. Niyə ki? Mənim həyatımda birisi var, amma mən ailə qurmaq istəyirəm. Kim gələr? Ay qardaş, o bir sən necədir? Biri var ki, indi nə bilim, haradasa bir də var ki, yəni insan normaldır bir... Xanıma demişəm ki, mən sabah ailə qurduğum halda, yəni sənin mənim hansı ki ailəmə nəsə bir qısqançlıqmı, nə bilim, nələr. O da hər, o da Hacı xanımdır. Təsəvvür et ki, öz də Hacı xanımdır o da. Təsəvvür et ki, o da hətta mənlə ziyarətə getdiyi halda o adamın özü mənə üçün deyilir. Adam mənə üçün deyilir ki, Namiqin gözəl bir ailəsi olsun, gözəl uşaqlar olsun. Yəni, belə bir gözəl insandır o insan. Siz Avropada yaşayırsınız, nə gözəl dünyada yaşayırsınız. Nəysə, gəlin, cümləni tamamlanı eləyək, zav. Tamamlama. Zavur. Mən su gətirin oradan. Orada var. Sözün üzün dəyəndə su gətirilir. Nəysə. Boğazın qoruyor. Mən sizə bir dənə söz deyim. Yaxşı dostu var sadəcə. Bu özünüzdə həcisiz, ziyarətə gedən insansız, Allaha inanan və kitablarını oxuyansız. Hər zaman bir hədis var. Onu mən ağlımda saxlamışam bir küncdə belə. Dəyərli qoyub kənarda qoymuşam. Deyir, hər haqqı bilmək hər kəsin haqqıdır. Hər haqqı bilmək hər kəsin haqqıdır. Amma hər haqqı söyləmək hər kəsin haqqı deyil. Elə bir haqq var ki, yəni elə bir doğru olmuş, doğru, düzgün bir şey var ki, bunu söyləsən yaxşı olmaz. Mən elə düşünürəm ki, indi sizin dediyiniz, bax, bu cümlə deyilməyəcək cümlələr arasındaydı. Yə, mən həmin sözümü deyirəm. Yox, burada. Həyatda ən gözəl bilik düzdürsə. Aa, bax, budur söhbət. Amma bəzən də bir cümlə ilə birinin ailəsini məhv edərsən. Bu, sizdən danışmıram. Yox, mən ümumiyyət xanıma dedim ki, xanım, yəni sən mənə bağlanma, ha, bilsən necədir? Yəni, mən səhərsi günü, mən... Bağlanma deyib! Mən ailə qurub, ailə quracağım, mənim ailəm hər şeydən çox müqəddəsdir. Siz milyonların gözü önündə o xanımdan danışırsınızsa, deməli, o qədər dəyər və önəm verirsiniz. Yoxsa, heç adını çəkməzsiniz, yəni ümumiyyət haqqında dini deyir, nicahımız var. Düzdür? Dini nicahımız. Yəni, bir sən deyəcək. Yəni, zaksımız zatı yoxdur. Sadəcə, mollar. Rəsmi nicahları yoxdur, dini nicahları var. Yəni, buna da dini nicah deyirlər. Biz hər zaman səslənirik ki, rəsmi nicah çox önəmlidir. Rəsmi nicahsız. Xahiş edirəm. Rəsmi nicahsız. Heç bir münasibət olmaz. Səslənirik. Dövlətimizə səslənirik. Biz də səslənirik. Amma bunu kimsə edirsə, bu onun şəxsi fikridir və burada da bir söz demək lazımdır.
dini kəbin var ha. O dini kəbin etdiyin xanım belə sənin namusundur, sənə aiddir, sənə məxsusdur. Bax, bunu da unutmaq olmaz. Əgər birini xanım edə bilmirsənsə, ondan dini kəbin də edə bilməzsən. Cən cümləni davam edək, buyurun. Deyəcəyim sözlər var idi, bu ağzımda qaldı, demirəm. Buyurun. Hə, ən təlabatlı aşıq olmaq üçün... Ən təlabatlı aşıq olmaq üçün... Ən təlabatlı aşıq olmaq üçün neynəmək lazım? Günkü gündə çox biabırçılıqdır. Ən tələbatlaşıq olmaq üçün nə bilim, şov göstərirlər, dəxilsiz mahnılar oxuyurlar. Yəni o da ona görə heç bu aşıq, o da aşıq A hərfi var, adam söz gedə bilməz. Yəni onda ən tələbatlı aşıq olmaq üçün şov göstərmək lazımdır. Hə, ancaq bayağı mahnılar oxumalısa da mənlik deyil. 16 il davam edən, yox, daha doğrusu burada səhv yazıblar. Evliliyimi sonlandırdım, ona görə kim? Ailə quracam ona görə. Necə? Yox, yalnız hansı ki bunun bizim... Sizin rəsmi nikahınız olmuşdu? Rəsmi nikahımız 2 ay bundan qabaq boşanmışıq biz. Aaa! 2 ay bundan öncə biz hansı ki bu hər dəfə boşanmaq istəyəndə dəfə bir söz... Deməli, qızının anası ilə illərlə ayrı olsalar da rəsmi olaraq 2 ay öncə boşanırlar. 2 ay olaraq boşanır, bəli. Siz bir qəribə həyat yaşayırsınız. Bu yaxınlarda özlə... Şoka sara bilirəm sənə. Çox, bu yaxınlarda... Məncə siz özünüz də şoktasınız. Yox, şoka deyiləm. Bu yaxınlarda özümə kişi toy edəcəm, çünki... Mən arvadımı çəkib efirdə göstərən kişilərdən deyiləm. Toyumda. Uşaqlar, xaric edim, təəssüratlarını saxlayın, eşitməyəcəm çünki. Bütün komanda fikir bildirir sizin bu açıqlamanıza. Amma mən sizə bir dənə söz deyəm. Bizim orada Pəna Yıldar oğlu dedi ki, Allahım da olsun namik, aşıq namik mənim ürəyimdir. Öpürəm, Pəna da mənim dəyər qardaşımdır. Bəli. Hə, o kişilərə nifrət edirəm ki, xanımını çəkir, paylaşır, hər yerdə göstərir. Niyə göstərməlisən xanım? Bir səhə qardaş, valla, bir səhə çox bir abırçılıqdır. Allahım, məsələ, bu yaxından az xəbərdə Aysel xanım var. Mənim bu açıqlamam rezonans doğru da, hara baxdın sonra paylaşdılar ki, bir neçə suallar bir. Şəxsindir, aləmdir. Yəni, rəsmi nikahını göstərmək olmaz, kəbirini göstərmək olmaz. Yox, arvadan çıxmış göz. Mənim evimə 50 dənə çəkiliş gəlib gəlib. Bir dəfə mən 65 yaşında anamı göstərməmişəm ki, dədəmi göstər. 65 yaşında belə anamı mən qısqanım efirdə göstərməm ki, atam aşıqda atamı çəkir də, mənim anamın efirdə nə işi var? O da qalın mən aləmi niyə göstərməliyəm efirdə? Bu mənim fikrimdir. Əsə Azərbaycanın kişisi belə olmalıdır. Bəli, aşıq namik, yox, belə olmalıdır söz deyil. Aşıq namik belədir. Baxın, mən düşünməyim heç bir zaman nə övladım, üzr istəyirəm böyüklərdən də, nə anam, nə atam efirdə olmayıb və olmayacaq da. Öpürəm, böyük danışa bilərəm bu məsələdə. Amma bu demək deyil ki, hər kəsə aiddir bu. Bəli, bu şəxsi bir məsələdir. Sənin anan əgər, belə deyək də, incə sənət aləmində olsaydı, mənim də həmsinin bəstəkar olsaydı, onu göstərərdi. Yoxsa sənin anan evdə bir xanımız onun efirdə nə işi var? Bəli, buyurun. Toylarımın zəif olmasının səbəbi, bunu da deyim, artıq yekunlaşdır, çünki vaxtımız azdır. Toylarımız zəif olması deyəndə, çünki siz necədir, qabaqsa mən içki məclislərinə çox gedirdim. İndi hacıyam deyən o çox adamlar, o dostlar, tanışlar elə bilər ki, da mən toya getmirəm, ona görə az olsun, samballı olsun. Amma gedirsiniz toylar. Niyə götmürəm? Sənət camiasında ən yaxın dostum? Yoxdur. Yoxdur, sənət camiasında yoxdur. Demək, onu söyləyim ki, siz rəngarəng verilişinə, Badam Klinikasının Nurgöz Mərkəzinin həkimi oftalmoloq Cərra, Gülşən Dikmənin baş sponsorluğu ilə baxırsınız. Gülşən Dikmən Dünya və Avropa Çəp Gözlük Assosiasiyasının üzvüdür. Çəp gözlük problemi varsa, eynəkdən azad olmaq istəyirsinizsə, gözünüz tez-tez qaşınır, qızarır və yaxud da yaşarırsa anında həkimə müraciət etmək lazımdır. Biz sizə bu anda oftalmoloq Cərra Gülşən Dikməni məsləhət bilirik və onu söyləyim ki, mirvari suya əməliyyatı, yəni katarakt əməliyyatı tamamilə ödənişsizdir icbari tibbi siğorta ilə. Amma icbari tibbi siğortanı, əziz tamaşaçılar, Badam Klinikası, Nurgöz Mərkəzi və yaxud da Gülşən Dikmən vermir. Onu siz öz qeydiyyatda olduğunuz poliklinikadan alıb gəlməlisiniz. Bunu da deyim, biləsiniz. Buyur, Aysel. Nur Mobili haqqında deyim ki, İnstagram səhifəsində daxil olub mebellərlə tanış ola bilərsiniz, sifarişlə yığdıra da bilərsiniz. Nur Mobiliyə də yox, yoxdur. Keyfiyyətli mebelləri cibinizə uyğun qiymətə əldə edin. Bəli. Qara ciyarında və böyrəyində problem olan hər kəs artıq pula ehtiyac yoxdur. Siz heç bir ödəniş etmədən, icbari tibbi siğorta ilə qara ciyar və
qaraciyər və böyrək transplantasiyası edə bilərsiniz. Müayinəsi də transplantasiyada və transplantasiyadan sonra ondan müayinədə və ömrünüzün sonuna qədər istifadə edəcəyiniz dərman belə icbari tibbi sığorta paketinə daxildir. Və paketinə daxil olması yəni ödənişsiz deməkdir. Bir daha təkrarlayım bunu. Və bu işdə isə Azərbaycanda, Orta Asiyada, Cənubi Qafqazda, Qazaxıstanda ilk dəfə bu ölkənin hər birində bu ərazilərin hər birində ilk dəfə qaraciyər köçürülməsini edən həkim Mirzəlal Kazimidir. Mirzəlal Kazimi Mərkəzi Gömrük Hospitalının transplantasiya şöbəsinin də rəhbəridir, həkimidir. Rahatlıqla böyrəyinizdə və qaraciyərinizdə olan problemlə yaxınlaşa bilərsiniz. Sağlam olun, bədəniniz sağlam olsun, uzun ömürlü olun. Allah Azərbaycan xalqını qorusun. Və onu söyləyim ki, yaydır, istidir, axşam sərin bir yerə getmək istəyiriz və yaxudsa dəniz kənarına getmək istəyiriz günün hansı saatlarında. Məkanınızı Off-Life olaraq seçin. Off-Life Noxanda yerləşir, düz dənizin kənarındadır, akvaparkla üzbəüzdür. Yolun öbürü tərəfində də, hətta akvaparkdan körpü də vasitəsilə keçə bilərsiniz. Off-Life-a əvəzsiz mətbəxi var. Əvəzsiz xidməti var və hər gündə orada musiqili qonaqlar var. Təşəkkürümüzü bildiririk. Mən geyimimə görə təşəkkür edəcəm. Las Vegas-a təşəkkürümü bildirirəm. Geyimlərimin rənglərindən məlumdur ki, rəngarəng bir kolleksiyası var. Las Vegas-ın 30%-ə qədər endirim də var. Yaz və yay kolleksiyasına gedin. Yay geyimlərinizi elə Las Vegas-dan seçin. Mən də geyimimə görə Faytona təşəkkürümü bildirirəm. Bəylər, daha yaraşıqlı görsənmək istəyirsinizsə, xanımlar üçün, özünüz üçün, daha yaraşıqlı görsənmək istəyirsinizsə, anında Faytona gedin, çox möhtəşəm geyimlər var. Çünki Faytondan, geyimlərindən yoxdur. Təşəkkürlərimi bildirirəm. Namiq bəy, verişimizin artıq sonudur, sağollaşmaq vaxtıdır. Sizə təşəkkür edirəm. Sağ olun, biz təşəkkür edirik ki, hər zaman doğma kanalı, rəhbərlik başda olmaqla hər birinizə təşəkkür edirəm. Bilirsiniz ki, bu kanal mənim üçün çox doğma bir kanaldır. Çünki var olasın. Çünki siz də bizim üçün doğmasınız. Var olasın. Qarşılıqlı. Havaq demişsiniz, sevə-sevə gəlmiş. Bəli, bizim üçün də çox xoşdur və sizi istəyən tamaşaçılar var, yəni tək öz istəyimizə görə deyil. Biz sizi istəyirik, dəyər verir, bu başqa məsələ. Amma bura bizim zövqümüzlə idarə olunmur. Biz nə ediriksə tamaşaçılar üçün edirik. İnci qrupunu təşəkkürlər. Faxı, təşəkkürlər Ay Faxı. Sağ ol, təşəkkürlər. Və Əli bəy, sizə də təşəkkürümü bildirirəm. Mən də təşəkkür edirəm sizdən, Aysəli xanımdan, qonaqlarımızdan və burada əziyyət çəkən əzizlərimizdən. Çox şadam, bu günləri çox gözəl veriliş oldu Ağat xanımla bərabər. Və bu bölümləri verəcəm, siz də tag olacaqsınız, çox gözəl verilişidir. Və çalışdıq ki, ekskluziv mahnıları burada səsləndirək. Onda elə, sizin ifanızdan sağollaşaq. Əziz tamaşaçılar, sabah eyni saatda, eyni məkanda rəngarəng deyib yenə də evlərinizə qonaq gələcək. Elə deyilmi, Aysin? Bəli, bəli. Əsas odur gözünüz bizdə olsun, çünki biz sizin üçün çalışırıq. Sabah yenə qarşınızda olacaq. Salamat qalın. Hələlik.